Hər vaxtınız xeyir. Bugünkü video dərsimiz dünənlər, yəni şənbə günü 20:00-da video dərslərlə hazırlaşan müdavimlərimiz üçün keçirdiyimiz mövzu sınaq imtahanının izahı olacaq. Bu 6-cı mövzu sınaq imtahanıdır. Mövzu sınaq imtahanının izahına başlamamışdan əvvəl başlıq hissəsini oxuyum. Nə yazılmışdı? Yəni ki, Rasim Aliyev və Natiq Vahidovun ibtidai sinif müəllimləri üçün Azərbaycan dili və riyaziyyatdan 40 sualın ibarət mövzu sınaq testi olur bu. Və dərslərə qoşulmaq üçün bu nömrələrlə WhatsApp-da yaza bilərsiniz, əlaqə saxlaya bilərsiniz. Riyaziyyat dərsi üçün, yəni ki, bizim dərslərə qoşulmaq üçün ibtidai sinif müəllimlərindən söhbət gedir. 077-424-57-89 nömrəsinə WhatsApp-da yaza bilərsiniz. Həmçinin məntiq dərslərinə qoşulmaq üçün də eyni nömrəyə WhatsApp-da yaza bilərsiniz. Aylıq ödənişlər də burada yazılıb. Azərbaycan dili dərsi üçün isə 070-882-18-83 nömrəsini yazıb Natiq Vahidovun dərslərinə qoşula bilərsiniz. Həmçinin ixtisasını hazırlaşanlar ədəbiyyat fənni üçün də həmin nömrəyə yazıb video dərslərinə hazırlara qoşula bilər. Riyaziyyat və məntiq dərsi üçün onu əlavə edim ki, hal-hazırda nömrələr bu nömrələrdir, yəni 077-424-57-89, amma mümkündür ki, gələcəkdə bu nömrələr dəyişsin. Əgər bu nömrə dəyişəsə, gələcəkdə bu video dərsi kimsə izləyərsə, bilsin ki, ya açıqlama hissəsində, ya kommentdə, ya burada monitorda, mümkün olsa monitorda elə bir yazı çıxartacaq ki, yeni nömrəmiz nədir? Yəni ona görə, əgər bu nömrələr gələcəkdə işləməsiniz, amma bu videoda izləmiş olsanız, bilin ki, nömrə dəyişib və kommentə və ya başqa yerə baxanda YouTube-da artıq, yəni ki, həmin yeni nömrəni görmüş olacaqsınız. Hələ ki, dəyişmək ehtimalı yoxdur, amma ola bilər, gələcəkdə bu dəyişə bilər. Keçirik nəyə? Sınağımıza, əsas məsələyə. Və onu deyim ki, sınağımızın hazırlanmasında bizə kömək edib, sınağı hazırlayıb. Bizim köhnə müdavimlərimizə olan Günay xanım və çox maraqlı məsələlərlə bu dəfəki sınağımız baş tutdu və səhv eləyənlər də çox oldu. Onu deyim ki, əslində bu sınaq çətin sayılmır. Sadəcə olaraq, yəni ki, burada qeyri-adi söz, belə deyim də, kök altından, müsbət mənfidən və s. qəliz bir şeylərdən istifadə olunmayıb. Qeyri-adi ehtimallardan falan heç bir şeydən istifadə olunmayıb. Çox sadə bildiyimiz məsələlərdir. Amma ki, elə maraqlı formada təqdim olunub ki, elə cümlələr qurulub ki, bu cümlələri təhlil etmək lazımdır. Təhlil eləyəndə sonra, indi mən həlli göstərəm, sonra görəcəksiniz ki, əslində, həll edə biləcəyiniz tipdən məsələdir, sadəcə olub maraqlı və diqqət tələb edən məsələlərdir. Buna görə də Günay xanıma təşəkkür edirik. Və mövzu sınaq imtihanımız, hər dəfə bir şey adı üstündə, mövzu sınaq imtihanımız müəyyən mövzuları əhatə edir. Bu təbii ki, mövzu sınaq imtihanımız 4-cü sinif Namazov səviyyəsində olan sualları əhatə edir, yəni ki, tam onların hamısı deyil və ondan əlavə də İsfəncər Əlləzovdan keçdiyimiz bəzi mövzulara gəlir. Mən səhifə neçə kimi demişdim, tapşırıq verəndə demişdim, yadımda deyil, amma indi səhifə neçə demişdim, həmin səhifəyə qədər olan mövzuları əhatə edən suallardır. Başlayaq birinci sualdan. Belə bir sual idi. Mən rəqəmləri cəmi 8, yüzlük mərtəbə vahidlərinin sayından, onluq mərtəbə vahidlərinin sayını çıxdıqda fərqdə 3 alınan ən kiçik 4 rəqəmli ədədəm. Mən rəqəmləri cəmi 35 edən ən böyük 4 rəqəmli ədəddən nə qədər azam? Çətin görsənir və bunda çox səhv eləyənlər oldu. Amma əslində görünəcə asan bir sualdır, təhlil edəcəyik. Mən rəqəmləri cəmi 8, yüzlük mərtəbə vahidlərinin sayının, onluq mərtəbə vahidlərinin sayını çıxdıqda fərqdə 3 alınan ən kiçik 4 rəqəmli ədədəm. Bax, ən kiçik 4 rəqəmli ədədən. Hissə isə, baxın, cümlə uzun, niyə qorxursunuz ki? Başa düşdüyünüz cümlədə Azərbaycan dilindədir, başqa dildə deyil ki. Nə deyir burada? Deyir ki, ən kiçik 4 rəqəmli ədədən. Bax, 4 dənə rəqəm üçün yer qoyuram. Bax, 4 dənə rəqəm bura yazacağam. Ən kiçik 4 rəqəmli ədədən. Və nə deyib burada? Hələ rəqəmlər cəmi 8-i axırda baxacağam. Deyib ki, yüzlük mərtəbə vahidlərinin sayından onluq mərtəbə vahidlərinin sayını çıxdıqda fərqdə 3 alınır. Deməli, bax, təklik onluq. Onluq mərtəbəsi budur, yüzlük mərtəbəsi budur. Yəni, yüzlükdən onluğa çıxanda 3 alınmalıdır. Bunlar biz nə yaza bilərəm? Onda burada 9, 6 yaza bilərəm, sonra nə yaza bilərəm? 8, 5 yaza bilərəm, 8-dən 5 çıxanda 3 edir axı. Yəni, yüzlükdən onluğu çıxanda. 7, 4 və s. yaza bilərəm. Amma mən nə istəyirəm? Ən kiçik 4 rəqəm alınsın. Ona görə də bura bacardığım qədər ən kiçini yazacağım. Yəni ki, 3, 0 yazacağım. Yəni, bura 3, bura 0. 3-dən 0 çıxanda 3 alınır. Bizə deyib, baxı, yüzlükdən onluğu çıxanda fərqdə 3 alınsın. Bundan kiçiklərini yaza bilərəm, yaza bilmərəm. Deyək, 2 yazında və 1 yazında ən kiçik. Axı, mən sonra bura 2 yazsam, bura nə yazım? 2-dən nəsə çıxanda, axı, 3 alınmalı. Yəni, yüzlükdən onluğu çıxanda, axı, 3 alınmalıdır. Yalnız 3-ü yazanda, deyək, yəni 0 yazanda bu alınır. Mən bura 2 yazsam, 2-dən nəsə çıxsam, 3 alınır. Düzdür, mənfi 1 çıxanda 3 alınır, amma mənfi 1 deyə də rəqəm yoxdur. Bax, bu qədər sadə. Bura artıq 3-dən 0 yazdım, düzdür. Və mən ən kiçik, bax, təzdən baxıram bu yazıya, ən kiçik 4 rəqəmli ədəd düzəldirəmsə, bu mərtəbəyə ən kiçik rəqəmi yazıram. Ən kiçik rəqəmi 0-dır, amma 0-dan başlayan 4 rəqəmli ədəd olmur. Ona görə buna yazacağam 1.
Sıfırı yox, biri yazacağım. Sıfırdan sonra ən kiçik rəqəm 1-dir. Bunu da yazacağım, sonra ədədim düzəldi. Biz axı bir dənə rəqəmi qaldı, bura nə yazaq? Burasını artıq bax buradan təyin edəm. Nə deyib? Rəqəmləri cəmi 8 olan ədədəm deyib. Yəni ki 1 üstə gəl 3, 4 üstə gəl 0, 4. İndi bura elə rəqəm yazmalıyam ki 4 yazıram. Çünki toplayanda rəqəmləri cəmi 8 olsun. 1 üstə gəl 3, 4 eləmişdi. Bura bir dənə 4 yazdım ki hamısı toplayanda rəqəmləri cəmi 8 olsun. Həmin ədədi rahat şəkildə tapmış olduq. İndi sualın ardında deyir ki, mən rəqəmləri cəmi 35 edən ən böyük 4 rəqəmli ədəddən nə qədər azam? Bu asandır artıq. Mən rəqəmləri cəmi 35 edən ən böyük 4 rəqəmli ədəd. Ən böyük 4 rəqəmli ədəd düzəltməyə çalışaq. 1, 2, 3, 4. Ən böyük 4 rəqəmli ədəd düzəltmək üçün mən nə edirəm? Bacardığım qədər böyük rəqəmlər yazaram bura. Rəqəmlər fərqli falan deməyib ki, yox. Ona görə 9-u yazdım minlik mərtəbəsində. 100-lüyə də 9 yazaram. 10-luğa da 9 yazaram. 9 ilə 9 18, 18 ilə 9 27. Bura nəsə yazmalıyam? 8 yazmalıyam ki 27 üstünə 8 gələndə 35 edir. Deməli mən rəqəmləri cəmi 35 edən ən böyük 4 rəqəmli ədədim. 9998. Yox, mən o deyiləm. Deyir. Mən həmin ədəddən nə qədər azam? Mən bu idi. Bax mən deyən bu ədəd idi. Bu ədəd 9998-dən nə qədər azdır? Deməli 9998-dən 1304-ü çıxırıq. 8 çıx 4. 4 9 çıx 0, 9, 9 çıx 3, 6, 9 çıx 1, 8, cavab oldu 8694, yəni B variantı. Çox maraqlı məsələ idi, amma görürsünüz, yəni belə, buna əslində kimsə çətindir deyə bilməzdi, çətindir, çətin deyil, diqqət tələb edir, maraqlı. Yəni kimsə deyə bilməz ki, mən bu mövzunu axı keçməmişim, bu məsələ üçün düşünürlər ki, bu iptasiv müəmmələr üçün uyğun deyil, niyə uyğun deyil, burada bir ehtimal var, burada bir kəsir var, yəni kəsir olması normaldır əslində, yəni ki, belə qəliz bir kəsir, dövrü kəsir falan, heç nə yoxdur. Rəqəmləri bilmək, ədədləri bilmək, 9, 6, 3 edir məsələ üçün bunu bilmək və rəqəm nə deməkdir, ədəd nə deməkdir? Ən böyük nə deməkdir, ən kiçik nə deməkdir, bunları təyin edib, məsələni düzgün oxuyub həll etmək lazımdır. Keçdik ikinci suala, tənliyidir, maraqlı tənliklərdən biridir bu da. Tənliyi köçürmürəm, burada bax 69 çıx, həllini başa salmağa çalışıram, nə formadır ki, 69 çıx, mən 69-dan çıxmaq üçün birinci deyinəməliyəm, bu mötərizənin cavabını bilməliyəm, tövlükdə yekə mötərizənin. Yəni ki, 69-dan neçə çıxsa, bu mötərizənin cavabını bilməm neçə edir. Çünki bu mötərizə həll olacaq da ən sonda. 69-dan bu mötərizənin cavabını çıxsam 17 edir. Deməli, 69 azalandı, bu yekə mötərizə tövlükdə çıxılan sayılır. Bu da ki, 17 fərqdir. Azalan, çıxılan fərq. Mən çıxılanı axtarım. Bax, bu mötərizənin içindəkini köçürəm bura. 50 üstə gəl, mötərizənin içində 92 çıx 16x böl 6. Daha mötərizələri yazmadım. Daha bunları yazmadım. Sondakı mötərizə. Bunu bütöv köçürtdüm. Yəni ki, 69-dan neçə çıxanda 17 edər tapmaq üçün. Yəni bu həmin o neçədir də. Bu mən nəyə bərabər? Bu mötərizənin içi nəyə bərabər olmalıdır? 69-dan 17-ni çıxıram 52-yə. Niyə çıxdım? Başa düşdünüz? Çünki mən çıxılanı axtaranda normal tənlikdə də azalan, çıxılan fərq. Çıxılanı axtaranda nə edirdik? Azalandan fərqi çıxırdıq. Deməli, ona görə də çıxılanım, yəni bu bütövdə çıxılan sayıda bu, bərabərdir 69-17, yəni ki, 52-yə. Yəni ki, 69-dan 52 çıxsaq, cavab 17-də. Bu mötərizə 52 olmalıdır. Görürsünüz, bu mötərizə 52-yə bərabər etdik. Sonra 50 üstə gəlib, bütövlükdə bu. Bütövlükdə biz bunun cavabını bilmirik. 92-dən 16x çıxılırsa, o 6-ya bölünür, sonra bunun cavabı 50-nin üstünə gəlir də düz deyil. Yəni ki, 92 çıx 16x birinci mötərizə həll olunur, bilməm hər nədir. Sonra bölmə əməli həll olunur. Bütöv bunun cavabı tapılandan sonra 50-nin üstünə gəlirlər. 50 üstə gəlir, neçəsə də 2 eləyir. Deməli, onda bütövlükdə bu mötərizə üçün yazalım. 92 çıx 16x bölünsün 6. Nəyə bərabər olmalıdır? 52-dən çıxıram 50-ni. Neçə edir? 2. Yenə də, bu riyazi olaraq dedim, yəni ki, bu nədir? Toplanan, bu da toplandı, bu cəmdir. Toplanını tapmaq üçün cəmdən digər toplanını çıxdım, 2-ni yazdım bura. Məntiqlə də başa düşün, 50-nin üstünə bütöv bunun cavabı 2 eləməlidir ki, 2 gəlim, cavab 52 etsin. Deməli, bütöv bu 2-yə bərabər olmalıdır. Yazmış ki, bütöv bu bərabər olmalıdır 2-yə. İndi bu mötərizənin cavabı tapılmalıdır, 6-ya bölünməlidir. Düzdür, normal misal olsaydı bu. Onda bu mötərizənin cavabı neçədir bilmirəm. 92 16x nəyə bərabərdir bilmirəm. Amma bu elə bir ədəd olmalıdır ki, həmin ədədi bu mötərizənin cavabı elə bir ədəd olmalıdır ki, 6-ya böləndə 2 alınsın. Yəni ki, bölünəni tapmaq üçün 2-ni vuruq 6-ya 12. Demək bu mötərizənin cavabı, yəni 92 16x 12-yə bərabər olmalıdır ki, 6-ya böləndə cavab 2 alınsın. Burada azalan, çıxılan fərq 16x nədir? Çıxılandır. Çıxılanı tapmaq üçün biz həmişə nə edirik? Azalandan fərqi çıxırıq. Yəni ki, 92-dən çıxırıq 12-ni. Cavab olur 80. 16 vuru x bərabər isə 80-ə, x nəyə bərabər olur? Yəni ki, vuruğu tapmaq üçün hasili digər vuruğa bölürük. Yəni 80-də 16-ya bölürük. Cavab olur 5. İkinci sualın cavabı da oldu. A variantı. Keçdik üçüncü suala.
Hansı doğrudur? Çevirmelerdir. Ölçü vahidləri haqqında video dərsimiz var. YouTube-da açıq şəkildə ölçü vahidləri yazsanız Rasim Aliyev yazsanız yanlış yazmasınızdır. Birinci olsun ölçü vahidləri aid dərslərdən bizim dərs çıxır. Həmin dərsi tapıb rahat şəkildə izləyə bilirsiniz. Asan bir yolu vermişik. Sol əl prinsipi ilə barmaqlarla rahat şəkildə hesablaya bilərsiniz. Kim ki əzbərləyə bilmir. Və ona uyğun burada ona görə çox uzatmayacağım. Çevirmələr baxdı ki hansı doğrudur deyir bizə. Mən bunların düzgününü yazacağım bura. Siz də mənə bir yerdə məşq eləyə bilərsiniz. 20 kvadrat metr. 1 kvadrat metr nəyə deyiblər? Kvadrat santimetrə çevir deyiblər də. Belə ya da sardıq. 1 metr nəyə bərabərdir? 100 santimetrə. Bilirik bunu. Amma kvadrat metr onda 100-ün 2 dənə sıfır varsa 1 kvadrat metr nəyə bərabər olur? 100-ün 2 dənə sıfır yoxdur. Olur 4 dənə sıfır. Yəni 2-yə vururuq sıfırların sayını. Yəni ki 10.000 kvadrat santimetr. Yəni 100-ü 100-ə vurdum. 10.000 kvadrat santimetr. 1 kvadrat metr 10.000 kvadrat santimetrdir. Onda 20 kvadrat metri kvadrat santimetrə çevirəndə 20-ni yazıram. 10.000-in 4 dənə sıfırı var da. Yəni 20-ni 10.000-ə vurmalıyam. 1, 2, 3, 4 dənə sıfırı yazıram bura. 20-nin sıfırından əlavəyə kvadrat santimetr. Bu da nə deməkdir? 200 min. Burada isə 2000 yazıblar. Deməli bu səhvdir. Keçdik bura. 300 kvadrat millimetr bərabərdir. O çevirək, sonra onu tutuşduraraq orada. 300 kvadrat metri kvadrat millimetri daha doğrusu kvadrat metrə çevirmək istəyirəm. Biz bilirik ki 1 metr neçə millimetrdir? Hələm kvadratı çevirmirəm amma belə çevirəm. 1 metr 1000 millimetrdir. Bunu su kimi bilirik. Düzdürmü? 1 metr 100 santimetrdir. 100 santimetrdə 10 millimetrə vuranda yəni olur 1000 millimetr. Onda 1 kvadrat metr neçə millimetr olacaq? 1000 neçə dənə sıfır var? 3 dənə. Deməli 3 vur 2 6. Deməli burada 6 dənə sıfır olacaq. 1 2 3 1 2 3 kvadrat millimetr. Deməli 1 milyonda. Amma indi burada 300-ü 1 milyona vurmayacaq ha. Nəyinizik? Böləcəyik. Bunu da həmin o ölçü vahidi haqqında videoda sizə danışmışıq. Niyə bölürük? Çünki kiçik ölçü vahidini, millimetr kiçikdir də bax, kiçiyi böyüyə çevirəndə biz nə edirdik? Bölürdük. Amma böyük, bax burada böyükdür. Kvadrat metr kvadrat santimetrdən böyükdür. Düzdür, metr santimetrdən böyükdür. Böyüyü kiçiyə çevirirəmsə vururduq. Yox, burada 20-ni vurdum. O aralandakı münasibət nədirsə 10.000, 100.000, 1000 hər neçədirsə həmin ədədə vurdum. Ölçü vahidinə vurdum. Amma burada nə edirdim? Kiçiyi böyüyə çevirdim üçün bölməliyəm. Yəni ki, 300-ü millimetr metrdən kiçikdir. Kiçiyi böyüyə çevirəm. 300-ü bölməliyəm həmin bu 6 sıfırlı ədədə. 1 milyona yəni. Bu da çətin bir şeydir. Onluq kəsirlərin bölməsindən bir ki, 6 sıfırlı bir ədədə böləndə, yəni 1 milyona böləndə vergül, bax tam ədədin vergülü sonda olur axı, bax burada, ən axırda. Əslində bax 300 vergül 0-0 yaza bilərik də burada. Vergüldən sonra qəsdə 0 yaza bilərik. Çünki sıralar mənasızdır. Tam ədədin vergülü burada olur. Deməli, vergülü nə edəməliyəm? Böləndə milyonun sıfırlarının sayı qədər. Yəni ki, 6 dənə sola çəkməliyəm. 6 dənə sola çəkməliyəm. 1, 2, 3. 3 dənə çəkdim, gəldim bunun qabağına. Daha çəkə bilmirəm axı. Əgər gəlib sonra satmışıqsa, daha vergülü çəkə bilməyiksə, neçə dənə qalıb çəkmək vergül? 3 dənə. 3-ünü çəkmişəm, 3-ü qalıb. 6 dənə çəkmək axı. Onun əvəzində 3 dənə 0 yazırıq qabağına. Yəni ki, 3-ü yazdım, 3 dənə də 0 yazdım qabağına, ondan sonra vergülü qoyuram. 0 tamdakı öz yerində. 0 tamdan əlavə 3 dənə 0 yazıram. Amma mən tamı satına kimi, bu vergüyə satına kimi. Deməli, 0 tam 10.000-də 3 kvadrat metr. Bax, düzgün olan bu dələ. Düz yazılır. 0,3 dənə 0,3. 0,3 dənə 0,3 kvadrat metr. Deməli, düzgün cavabımız oldu. B variantı digərində 3 saat baxıb vaxt itirmək istəmirəm. Ölçü vahidlərini öyrənsiniz. Rahat şəkildə öyrənə bilərsiniz. Burada çətin bir şey yoxdur. İlk dəfə baxırsınızsa sizə çətin gözləyir. Burada nə edir? Niyə vurdu 10.000-ə? Bu haradan çıxdı? Onluq kəsir nə idi? Və s. ağzıca gələ bilər. Amma ki, mövzuları izləsəz, burada heç bir çətin bir şey yox idi. Yaxşı öyrənsiniz, əlbəttə ki, də öyrənməyəndə çətin gələr də. Mən də həmişə deyirəm ki, Kitay dilini bilməsəm, Çinlilərlə söhbət etməyə çalışsam, mənə çətin gələr. Öyrənməyə cəhd eləməmişəm axı. Bəlkə də öyrənsəm gedib onlarla rahat şəkildə ünsiyyət qura bilərəm, məsələn deyirəm. Riyaziyyat da elə bir şey. Öyrənmədiyim mövzu əlbəttə çətin gələcəksin, amma öyrəndən sonra görürsən ki, orada çətin bir şey yox imiş. 4-cü tapşırıqda A, B, C, D, nəsə, H, X, 2 rəqəmli ədədlərin ədədlərinin rəqəmləri fərqlidir. Bu 3 ədədin cəmi ən çox neçə ola bilər? Baxın, bütün rəqəmlər fərqlidir də. A, B, C, D, H, X. Baxın, hamısı bir-birindən fərqlidir. Bunların cəmi ən çox neçə ola bilər? Ən çox neçə ola bilərsə, biz burada necə bacardığımız qədər ən böyük rəqəmləri verəcək. Amma çoxlar bu səhv edir. Belə verir. 9 ilə 8-i birinə verəyim. Sonra nə var? 7 ilə 6-nı birinə verəyim. Çünki fərqli olmasın. 5 ilə 4-ü. Bu cür toplayırlar. Cavabı da görmürlər. Neçə alır? 14, 18, 8 yazırıq. 1 yadda. 16, bu da 5, 21. 1 də yadda. 22, 228 cavab qaçdım. 228 cavabını da vermişik. Əla. Yaxşı elə vermişik. Səhvdir ya bu. Gəlib götürməyin. 228 olmur cavab.
özümüz vermişik. Günay xan yazıb bu variantları. Ya mən düzəliş eləyirəm arada bilmirəm. Yəqin ki Günay xan yazıb. 228 variantını qəşəng salıb bura çaşdırmaq üçün ki, onu götürənlər olacaq. Amma yo, cavab bu deyil. Nə etməliyik? Demirik biz qoy belə iki rəqəmli ədədlər də düzdür. Rəqəmlər də fərqli olmalıdır. Ən böyük cəmi axtarım da mən. Mən bura o dediyimiz böyük rəqəmlər var. 9-u 8-i belə vermərəm. Mən 9-u 8-i bu cür verdim. Bax 7-nin altını belə verdim. Heyf deyil bu 8-dən ki, mən götürüb bu 8-i təkliklər mərtəbəsinə verdim. Mən əgər bacardığım qədər böyük bir cəm olsun istəyirəmsə, bu 8-i götürüb onluqlar mərtəbəsində başqa ədəd də verərəm də. Çünki mən burada 8-i verəndə bunun mərtəbə qiyməti oldu 8, amma mən bunu onluq mərtəbəsində versəydim başqa bir ədəddə 80 olardı. Onda cəm daha böyük alınardı, düz deyil? Ona görə də ən böyük rəqəmləri birinci onluq mərtəbələrinə verirsiniz. 9, 8, 7. Sonradakı təkliyə 6, 5, 4. İndi toplayın. Görün bayaqkindən nə qədər böyük alınacaq. 6 üstəgəl 5, 11 üstəgəl 4, 15. 5 yazıram 1 yadda. 9 üstəgəl 8, 17 üstəgəl 7, 24. 1 də yadda 25. Cavab oldu 255. Bax C variantı. Amma bayaq istəmişdi 228. Biz daha böyük tapdıq. Ən çox nəsə ola bilər? Ən çox 255 ola bilər. Hara 228 olur? Yəni cavab oldu C variantı. Keçdik 5-ci tapşırığa. Baxım ses zad. Hə, taxmışam mikrofonu. Hə. Muradın yaşı ayanın yaşından 5 dəfə çoxdur. 3 il sonra onların yaşları cəmi 60 olarsa, Muradın 3 il sonraki yaşı neçə olar? Oxudum məsələni, gördüm Muradla ayan var burada və deyir Muradın yaşı ayanın yaşından 5 dəfə çoxdur. Ayanın yaşını bilirik biz, bilmirik. Onda ayanın yaşını x desəm, bilmədiyim üçün Muradın yaşı da onun yaşından 5 dəfə çox olduğu üçün 5x olacaq. Bu bunların indiki yaşıdır, hal-hazırdakı yaşlardır. Amma deyir ki 3 il sonra, 3 ildən sonra Muradın 5x üstə gəl 3 yaşı olacaq. Yəni ki 3 yaş artacaq yaşı. Həmçinin ayan da deyilməyəcək ki onun da yaşı 3 yaş artacaq olacaq. X üstə gəl 3. 3 il sonra onların yaşları cəmi 60 olacaq. Deməli bunları toplayanda bərabər olmalıdır 60-a. Yəni ki 5x üstə gəl 3-ün üstünə x üstə gəl 3-ü gələndə, yəni bu iki nəfərin yaşını toplayanda bərabər olmalıdır 60-a. Bir də ki bu tənliyi həlləyisə o ardından baxarıq məsələnin. 5x ilə x-i toplayıram olur 6x bərabərdir. 3 ilə 3-ü toplayıram 6. 60-dan da 6-nı çıxıram. Çünki bu 6-nı sol tərəfə atanda çıxma kimi keçəcək. Olur 54. X də bərabərdir 54-ü 6-ya bölək 9-a. X-imizi 9 tapdıq. Sualımız nədir? Dedi ki, Muradın 3 il sonrakı yaşı neçə olar? Yəni bir dəqiqə deyən. 3 il sonrakı yaşını istəyirsiniz? Bəli. Muradın 3 il sonrakı yaşı buydu da, düzdür? Və ya istəyirsiniz lap elə indiki yaşını tapın, üstünə 3 gəlin. Fərqi yoxdur. Onsuz 5x üstə gəl 3 deyən şey verir. Gəl indiki yaşı tapaq. İndiki yaşı neçədir Muradın? 5 vur x. Yəni ki 5 vur x-in də 9-da 45. İndiki yaşı 45 isə 3 il sonrakı yaşı, yəni 45 üstə gəl 3 neçəyə bərabər olacaq? 48-ə. 48 hardadır? C variantında. Keçdik 6-cı tapşırığa. Sənan evi ilə məktəb arasındakı yolun 7/3 hissəsini 9 dəqiqəyə gedir. Sənan həmin sürətlə gedərsə, yolun qalan hissəsini neçə dəqiqəyə qət edər? Deməli, şəkillə göstərim birinci. Hər hansı bir yoldur bu, düzdür? Və bunun 7/3 hissəsini, bir dəqiqə bunu 7-də 3 hissəyə böləyik, 7 hissəyə böləyik, belə 1, daha mən nə forma düzgün böləcəm, 2, 3, 4, 5, 6, 7, burası artıq oldu, mən buranı sileyim. 3, belə bir siley bunu. Buranı sildim. 1, 2, 3, 4, 5, 6, 7 düz bölmüşəm də. Deməli, bu bütövlükdə yoldu. Bunun 7-də 3 hissəsini, yəni 7-dən 3 hissəsini, bax bunu şəkillə göstərəm, bizi tam başa düşəbilirsiniz, sonra kəsirlərlə də həllini verəcəm. 7-də 3 hissəsini sənə neçə dəqiqə gedib? 9 dəqiqə, 9 dəqiqə. Deməli, bu 3 dənə eyni xananı 9 dəqiqə gedibsə, bir xanaya neçə dəqiqə vaxtı gedir? 3 dənə xana 9-sa, 9-u 3-ə bölə neçə edir? 3. Deməli, hər xanaya, hər bərabər uzunluğa bunun 3 dəqiqə vaxtı gedir. Və deyir ki, sənə həmin sürətlə gedərsə, yolun qalan hissəsi, qalan hissəsi deyəndə ki, 1, 2, 3, 4 dənə şey qalıbdır, xana qalıbdır, bax buradan bura kimi. Və qalan hissəsində həmin sürətlə gəlsə, yenə də həmin eyni uzunluqda xanaları 3 dəqiqəyə gedməlidir. Hərəsini 3 dəqiqəyə gedməlidir. 4 dənə 3, yəni ki 4 vur 3 bərabərdir 12. Yolun qalan hissəsində neçə dəqiqədir? 12 dəqiqə, yəni 12 arada Y variantı. Bu oldu sualımızın cavabı. Şəkillə baxıb rahat şəkildə kəsirsiz, filansız həll eləyə bilərsiniz. Amma qoy kəsirlə də həllini göstərək, tənasüblə. Ən asan yollardan birisi odur ki, tənasüb kimi yaxşı bir kəsirlər yaxşı vurub çıxa bilir, rahat şəkildə bu. 7/3 hissəsi 9-dursa, bax belə tənasüb qururam. 7/3 hissəsi 9-dursa, qalan hissəsi, yəni ki, bir dənə tam hissədirsə, onun qalan hissəsinə nə qədər tapmaq üçün nə edəməyəm? 1-dən çıxıram 7-də 3-ü
bərabər olur. Bir necə yaza bilərəm? 7-7 yaza bilərəm, yaza bilərəm. 7-7 çıx 7-də 3 bərabər olur 7-də 4-ə. Deməli, qalan hissəsi bunun 7-4 hissəsidir. Yəni 7-3-ün 9 dəqiqəyə gedibsə, 7-4 hissəsinin neçə dəqiqəyə gedər? Tənasüb quraram və bu tənasübü həll edirəm. Bu tənasübü həll etmək üçün nə edirdik? Çarpaz formunda məlum olan, əgər çarpaz formunda 2 ədədin ikisi də məlumdursa, onları bir-birinə vururuq. Yəni 7-də 4-ü vururuq 9-a. Nə edirik sonra? Bölürdük x-in çarpazında duran ədədə. X-in çarpazı, yəni ki, bölürük 3-də 7-yə. Bölmə də ki, vurma deməkdir. Tərsinə sadəcə olaraq vururuq. Yəni ki, 7-də 3-ü tərsinə fırladırıq, olur 3-də 7. Yəni bu kəsirləri bilənlər üçün bu həll forması 7-dən 7 ixtisar gedir. Getdi, iş heç nə qalmadı. 3 dənə 9 ixtisar gedir 3-ə. Burada nə qalır? 3 qalır. Burada da 1 qalır da, bunlarda 1 qalır bu heç. 4-ü 3-ə vururuq, tezən 12 cavabını alırıq. Yəni bayaqki eyni cavabı aldıq. Əlbəttə ki, bayaqki həll daha asan idi. Amma hər iki həlli də göstərim ki, kiməsə bu asan gələ bilər. 6 idi. Bu keçdik 7-yə. 7-ci tapşırıq. 4 ardıcıl cüt ədədin ədədi ortası A kiçikdir 30 şərtini ödəyən ən böyük ədədə bərabərdirsə, böyük ədəddən sadə və mürəkkəb olmayan ədədi çıxsaq neçə alınar? Qorxmayın. 4 ardıcıl cüt ədəd deyən kimi avtomatik belə yazılır da 1-ci, 2-ci, 3-cü, 4-cü. Ədədlərdən birisini x deyirdik. Ardıcıl cüt ədəd deyəndə nə olurdu? 2 2 artırdı. İkincisi x üstə gəl 2 olacaq. Digəri x üstə gəl 4 olacaq, çünki bunun üstünə 2 gəlirlər. Növbəti olacaq x üstə gəl 6. Çünki x üstə gəl 4-ün üstünə 2 gəlirlər. Deməli, bunların ədədi ortası A kiçikdir 30 şərtini ödəyən ən böyük ədədə bərabərdir. A kiçikdir 30 şərt nə deməkdir? Yəni ki, A 30-dan kiçikdir. 30-dan kiçikdir ki, 1 ola bilər, 0 ola bilər, 2, 3, 5, mənfi ədədlər və s. ola bilər. Amma bu şərti ödəyən ən böyük ədəd lazımdır bizə. Bu şərti ödəyən ən böyük ədəd nədir? 29-dur. Çünki 30-dan kiçik ən böyük ədəd 29-dur. 29-dan başqa bir şərt var burada ödəyən. Yəni 29-dan böyük bir şərt deyə bilərsiniz. Ədəd deyə bilərsiniz bu şərti ödəsin. 29-dan böyük 30 özü gəlir. 30-un özünü buraya yazsam artıq ödəmir. 31-i yazsam artıq ödəmir. Çünki 31 30-dan kiçik deyil. Yalnız 29 30-dan kiçikdir və yalnız 29 ən böyük ədəddir. Yəni təkcə əslində 29 kiçik deyil ha. 28 də kiçikdir, 27 də, 26 da, 1 və s. Amma o kiçik olan ədədlərin arasında ən böyük 29-dur. Deməli, bu demək istəyir ki, bu 4 ardıcıl cüt ədədin ədədi ortası 29-a bərabərdir. Ədədi ortası 29-a bərabərdir. Neçə dənə ədəddirlər? Sayılar neçə dənədir? 4 dənə ədəd. Deməli, mən bunlara baxanda, mən bu ədədlərin cəmi tapa bilərəm? Bəli, çünki biz ədədi ortanın kəsində bu düsturu keçmişik ki, cəm nəyə bərabərdir? Ədədi orta vurulsun say. Yəni ki, 29-u 4-ə vursam, mən bu ədəddən cəmi tapa bilərəm. 86, 116. Deməli, bu 4 dənə ədədin cəmi 116 etməlidir. 116 etməlidir ki, ədəd ortalığı 29 olsun da. Çünki ədəd ortalığı nədir? Toplayırlar, cəmi bölürlər 4-ə. 4 dənə də doldursun. Yəni, doğrudan da 116-nın 4-ə bölündə 29 cavabını, yəni ədəd ortanı verir. Və sizəm, indi bu da tənliyimizi qururuq. Yəni ki, bunları toplamalıyıq. X üstə gəl, x üstə gəl 2, üstə gəl, x üstə gəl 4, üstə gəl, x üstə gəl 6, bərabərdir 116. Bu cür yazırsınız. Mən biraz qısaldıb yazacağım. Deməli, 4x topladım birbaşa. Üstə gəl 6, bu da 12. Rəqəmləri topladım. 12 bərabərdir 116-ya. 4x də bərabərdir 116-dan 12 çıxanda cavab olur 104. X də bərabərdir 104-ü 4-ə böləndə cavab olur 26. Deməli, x bərabərdir 26 tapdım. Və bizə deyib ki, böyük ədəddən, bir dəqiqə, böyük ədəd hansıdır? Əlbəttə ki, burada x üstə gəl 6-dır da, ən böyüyü bunun arasında. Düz deyil. Deməli, bu tapmaq üçün x-in yerinə 26-ını qoyuram. Yəni, 26 üstə gəl 6 bərabərdir 32. Deməli, mən böyük ədədim 32-dir. Böyük ədəddən sadə və mürəkkəb olmayan ədədi çıxsa, biz də bilirik ki, natural ədədlərdir də. Bütün ədədlər ya sadədir, ya mürəkkəbdir. Məsəl üçün, 5 sadədir, tutaq ki, 9 mürəkkəbdir. 13 sadədir, 17 sadədir, 22 mürəkkəbdir. Bu sadə mürəkkəb ədədləri bilirik. Sadə və mürəkkəb olmayan bir dənə ədəd var. Hansıdır? 1. Bir ədədin nə sadədir, nə mürəkkəbdir. Deməli, birdən söhbət gedir. Yəni ki, 32-dən biri çıxsaq, ən böyük ədəd 32-dir, 32-dən çıxsaq biri, nə sadə, nə mürəkkəb olmayan ədədi, neçə alınar? Neçə alınar? 31. Deməli, cavabımız D variantı. Keçdik 8-ci tapşırığa. Cahidin 20 manat pulu, Vahidin bundan 2 dəfə çox pulu, Günayın isə Cahid və Vahidin pulları cəminə 30 manat az pulu varsa. Bir dəqiqə, kimlər var burada? Cahid, Vahid, Günay.
Deməli, Cahidin nə qədər pulu var? 20 manat pulu. Vahidin bundan 2 dəfə çox, yəni ki, 20-ni 2-yə vurmalıyam. Neçə edir? 40. Deməli, Vahidin 40 manat pulu var. Günayın isə Cahid və Vahidin pulları cəmindən, Cahid və Vahidin pulları cəmində isə də 20 üstündən 40 gəlirəm, 60. 60-dan 30 manat az pulu var. Yəni, Günayın 60-dan 30 manat az, 60-dan 30 çıxıram, elə 30 edir. Deməli, Günayın da 30 manat pulu var. Vahid və Günayın pulları cəminin, Vahid və Günayın pulları cəminin 40 üstəgəl 30 bərabər 70, yəni 70-dən söhbət gedir. 70-in rəqəmləri cəmi, 70-in rəqəmləri cəmi, yəni 7 üstəgəl 0 bərabərdir 7. Ən böyük bir rəqəmli ədəddən, ən böyük bir rəqəmli ədəd neçədir? 9-dur. Bunu sürəkən bilirsiniz, 9-dan nə qədər azdır? Yəni 7 9-dan nə qədər azdır? 9-dan 7-nin çıxır cavab oldu 2. Yəni cümlələr hissə-hissə, səliqəli şəkildə oxuyanda rahat şəkildə məsələlərin cavabına gedib çıxmış oluruq. 8 idi bu, keçdik 9-a. 9. Üçbucağın iki tərəfi 7 sm və 9 sm-dir. Hər hansı bir üçbucaq çəkək. İki tərəfi 7 və 9 sm-dir. Bu üçbucağın perimetrinin ən böyük tam qiymətini tapın. Bunu nədən istifadə eləmək lazımdır? Üçbucaq bərabərsizliyindən. Çünki bizim belə bir üçbucaq bərabərsizliyi mövzumuz var idi. Mənə gələ 4 namaz orada keçmişik onu. Üçbucaq bərabərsizliyi bir mövzumuz var idi ki, qoy, üçbucaq bir dənə ayrıca çəkim, düstur yazı salmasın. Tərəflərdən birisi A, B-si, B, B-si, C olarsa, 100% bu qayda əmək. Üçbucağın bir tərəfi, hər hansı bir tərəfi, fərqi yoxdur, hər hansı bir tərəfi, yəni A, B, C fərqi, hər hansı bir tərəfi üçbucağın digər iki tərəfinin cəmindən kiçik olmalıdır. Yəni, bu A kiçik olmalıdır, B üstə gəl, C-dən. Başa düşürüz. Həmçinin, həmin digər iki tərəfin fərqindən nə olmalıdır? Böyük olmalıdır. Fikrim sizə aydın olsun. Çətin bir şey yoxdur burada. Belə A, B, C yazıram, sizə çətin görsənməsin. Yəni, bana demək istəyirəm ki, hər hansı bir tərəfi götürmədik. Əgər istəyiriksə, üçbucaq alınsın, bu şərt ödənməzsə, elə bir üçbucaq alına bilməz. Yəni ki, üçbucaq hər hansı bir tərəfi, digər ikisi özündən əlavə, məsəl üçün götürmürsünüz bu tərəfi, burada hansı bir ədəd yazın. Bu ədəd 100% bu iki, digər iki tərəfin ədədlərini toplayanda həmin o cəmdən kiçik olmalıdır. Yəni, ola bilməz ki, bunları toplayasın, amma bu ondan böyük olsun. Ola bilməz. Əgər elə bir şey olursa, demək, hələ bir üçbucaq ola bilməz. Yaxşı? Demək, bu, digər iki tərəfin cəmindən kiçik olmalıdır. Həmçinin bunlar bir-birindən çıxanda, onda bu böyük olmalıdır. Bu nə olur? Bir dəfə kiçik olur. Nə vaxt kiçik olur? Əlbəttə, bunları toplayanda güclənirlər. Nə vaxt kiçik olur? Bunları çıxanda. Daha doğrusu, nə vaxt bu onlardan böyük olur? Bu onlardan böyük olur. Yəni ki, A onlardan böyük. Bunlar bir-birindən çıxanda. Deməli, qayda buydu ki, üçbucağın bir tərəfi digər iki tərəfin cəmindən, bax, cəmindən, digər iki tərəfin cəmindən kiçik, həmin tərəflərin fərqindən böyük olsa A böyükdür fərqlərdən. Böyük olmalıdır. Belə bir qaydamız var. Bu bütün tərəflərə aiddir. Məsələn B üçün də eyni sözü deyirik. Bax B. B nə olur? Digər iki tərəf A-nın C-nin cəmindən kiçikdir. A-nın C-nin fərqindən böyükdür. Bax böyük işarəsi B-yə tərəfdir. A çıx C-dən böyükdür. Həmçinin C üçün də eyni qaydanı yazsaq C nədir? Digər iki tərəf nədir? C-dən başqa A-nın B. A-nın B-nin cəmindən bax kiçikdir. Amma A ilə B-nin fərqindən böyükdür. Əlbəttə, bu modul işarəsində yazdım. Yəni, böyükdən kiçik çıxırıq bu çıxma əməllərdə. Və istəyirəm, A, B, C ilə çətin görsənə bir, amma əslində çətin bir şey yoxdur. İndi, deyir ki, bu üçbucağın perimetrinin ən böyük tam qiymətini tapın. Bu perimetri tapmaq üçün biz də üçbucağın bərabərsini biliksə, bir tərəf 7, bir tərəf 9-sə, mən bizi təyin eləməliyəm ki, burada digər tərəfin neçə olduğunu verməyin, baxın bizə. Hansı ədədlər ola bilər orada özümüzdən fikirləşək? Yəni ki, düzgün üçbucaq alınsın, deyə düzgün üçbucaq biraz başqa şeydir. Düzgün üçbucaq bütün tərəflər bir-birinə bərabər olan üçbucaq deyirlər. Gəl belə deyək də, yəni ki, düzgün formada üçbucaq alınsın deyə. Deməli, bax, bura x deyəm, bilməli, bu nə ədəddir? Bu ədəd, yəni ki, bu tərəf nəyə bərabər olmalıdır? Şərtlərimiz nədir? Bir tərəf, digər iki tərəfin cəmindən, yəni 7-dən 9-un cəmindən nə olmalıdır? Kiçik olmalıdır. Həmçinin, böyükdən kiçik çıxıram, bu tərəflərin fərqindən böyük olmalıdır. Deməli, bu x-in yerində 7 çıxı 9 neçə edir? 16, 7 çıxı 9 çıxı 7 neçə edir? 2. Deməli, mənim bu tərəfim 2-dən 16-ya kimi, yəni ki, 2-dən 16-ya, 2-dən 16 arasındakı ədədlər ola bilər. 2-dən 16 arasında nələr var? 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15-ə kimi gedir. Nə hamısını yazmadım. Yəni 2 ilə 16 arasındakı ədədlər olmalıdır. Düzdürmü? X, yəni bu 2-dən 16-ya kimi, 15-ə kimi ədədlər olmalı. 16-ya kimi, yəni ki, ən böyüyü 15-də, 15 olur. Ən böyüyü burada 15 ola bilər. Və məndən bu üçbucağın perimetrinin ən böyüyü tam qiyməti soruşsa, mən bura ən böyüyünü, yəni ki, 15-i yazaram. 15-i yazandan sonra ən böyük perimetr burada nə ola bilər? 9 üstə gəl 7 üstə gəl 15 bərabərdir 31. Yəni cavab oldu A variantı. Fikrim sizə aydın oldu? Yəni ki, aydın oldu.
Çox uzatmayaq. Onun mövzunu da əməli başdan sona izahını verdim demək olar. 9 idi bu, keçdik 10-cu tapşırığa. Humay uzunluğu enindən 6 cm böyük olan 4 ədəd düzbucaqlı kəsdi. Bu 4 düzbucağını alt-alta birləşdirib kvadrat aldı. Humayın aldığı kvadratın perimetri bu düzbucaqlardan birinin perimetrindən nə qədər fərqlidir? Əgər məsələn oxuyan üstə tam aydın olmasa nə demək istəyir? Hiss etsə Humay uzunluğu enindən 6 cm böyük olan 4 ədəd düzbucaqlı kəsdi. Bir dəqiqə həm 4 ədəd qalsın bir dənə çəkim birisini. Bir dənə düzbucaqlı çəkim özümüzü ki belə aydın olsun da mənə. Başa düşdün nə? Bir dənə düzbucaq çəkdim. Nədir? Bu düzbucaqda nə var? Deyir ki, uzunluğu enindən 6 cm böyükdür. Yəni ki, eninə x desəm, uzunluğu x üstə gəl 6-dır. Deməli 4 dənə belə düzbucaqlı var. 4 ədəd düzbucaqlı kəsib. Və bu 4 ədəd düzbucağını alt-alta birləşdirib. Yəni bu biri döyür, ikincisi də birləşib bura. Hamısı eyni formadadır. Yəni ki, bunun da bir tərəfi x-dir, digər tərəfi x üstə gəl 6-dır. Daha yazmıram. Sonra üçüncünü də birləşdirib bura alt-alta. Bu tərəfi x-dir, bu tərəfi x üstə gəl 6 və dördüncünü də birləşdirib bura. Yəni eyni formadadır. Bu tərəfi x-dir, bu tərəfi x üstə gəl 6-dır. Deməli bunları birləşdirdik. Düzdürmü? Bunları birləşdirdik. Deməli və bunları birləşdirəndən sonra bu 4 ilə 6 birləşdirib kvadrat alır. Deməli bunları birləşdirəndə bu 4 dənə kvadrat alınır. Kvadrat alınırsa, onda belə çıxır ki, bu şeyin kvadratın bütün tərəfləri bir-birinə bərabər olmalıdır. Düzdür? Kvadratın bütün tərəfləri bir-birinə bərabərsə bu tərəfi nədir bunun? Baba 4 dənə x uzunluğu 4x-dir da. Digər tərəf nədir? X üstə gəl 6-dır. X üstə gəl 6-dır. Onda belə çıxır ki, 4x x üstə gəl 6-ya bərabər olmalı. Çünki kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Buradan bir dənə tənlik düzəldirik. 4x bərabərdir x üstə gəl 6. X-i atırıq 4x-in yanına. 4x-dən x çıxanda olur 3x bərabərdir 6-ya. X də bərabərdir 6-nı 3-ə böləndə 2-yə. X bərabərdirsə 2-yə və bizə nə sual verir? Deyir ki, Humayın aldığı kvadratın perimetri Humayın aldığı kvadratın perimetrini tapmaq artıq asandır. Çünki bu kvadratın bir tərəfi nədir? Bir tərəfi 4x-dir, düzdür, 4x-dir. X-imi də 2 tapmışamsa 4-ü 2-yə vuram, cavab olur 8. Yəni ki, bu kvadratın bir tərəfi 8 cm-dir. Əgər kvadratın bir tərəfi 8 cm-dirsə, perimetri nəyə bərabər olacaq? 4-ü vuruq 8-ə, çünki 4 dənə 8 olacaq, 32 cm olacaq. Kvadratın perimetrini tapdım. İndi tezini oxuyuram. Humanın aldığı kvadratın perimetri bu düzbucaqlardan birinin perimetrindən nə qədər fərqlidir? İndi gələk bu düzbucaqlardan birinin perimetrini tapaq. Bu düzbucaqlardan birinin perimetrini tapmaq üçün də x-imizi 2 tapmamışıq. Düzbucaqın bir tərəfi x idi, bir tərəfi x üstə gəl 6 idi. Bir düzbucağını götürürəm. X-ıma 2 deyirəm. Yəni ki, bunun eyni oldu 2. Uzunluğu nə idi? X üstə gəl 6. Yəni ki, 2 üstə gəl 6. Bir eyni 2, uzunluğu 8 oldu. Və düzbucağın perimetri tapmaq üçün biz nə edirdik? N-lə uzunluğu toplayıb 2-yə vururduq. P bərabərdir 2 vur A üstə gəl B düsturuna əsasən. 2 üstə gəl 8 10 edir. Onu da 2-yə vuranda 20 olur. Deməli düzbucağın perimetrinin 20 olduğunu tapdıq. O bir dənə düzbucağın var. Deyib ki, bu düzbucaqlardan birinin. Hamısı lazım deyil mənə. Birinin perimetri 20-dir. Kvadratın perimetrinin 32 cm olduğunu tapdıq. Deyir ki, kvadratın perimetri düzbucaqların birinin perimetrindən nə qədər fərqlidir? Yəni 32 20-dən nə qədər fərqlidir? 32-dən də çıxaram 20-ni, cavab olur 12 cm. Yəni ki 12 santimetr çoxdur. 12 vahid çoxdur. Yəni ki, Humayın aldığın kvadratın perimetri bu düzbucağın birinin perimetrindən 12 vahid çoxdur. 32 20-dən çoxdur. Ümid edirəm ki, fikrimsə tam aydın oldu. Keçdik 11-ci tapşırığa. Perimetri 96 santimetr olan kvadratdan, bax yenə də şəkil çəkəndə daha aydın başa düşəcəksiniz. Güya birdən belə bir kvadrat çəkdim. Perimetri 96 cm olan kvadratdan bir tərəfi boyunca perimetri 56 cm olan düzbucaqlı kəsib ayırdılar. Deməli, birdən belə bir tərəfi boyunca belə bir düzbucaqlı kəsib ayırıblar. Və bu düzbucaqlının perimetri 56 cm-dir. Deyir, qalan düzbucaqın sahəsini tapın. Çətin görürsən, amma əslində asandır. Başlayaq. Bu kvadrat deyildi, birinci çəkdim. Bunun perimetri 96 cm-dirsə, onda bunun bir tərəfi nəyə bərabərdir? Bunun bir tərəfi nəyə bərabər olduğunu tapmaq üçün nə etməliyəm? Perimetri 4-ə bölməliyəm. Düsturumuz bu idi. A bərabərdir perimetri böl 4. Yəni 96-nı bölürük 4-ə. Cavab nəsadır? 24. Deməli bu kvadratın tərəfləri 24-dür. Bütövlükdə 24, 24, 24. Bütöv, amma bunlar bütöv 24-dür. Amma 24, 24 kvadratda bu bütövlük kvadratdır. Və burada nə kəsiblər? Buradan belə bir şey kəsiblər. Bir dənə düzbucaqlı kəsiblər, bu düzbucağını kəsiblər. Bu düzbucaqlının da ki perimetri 56 cm-dir. Və düzbucağın perimetri düsturunu biz bilirik. Perimetri nəyə bərabərdir? 2 vur
2 vur A üste gel B'ye. Ve bu bir düstur esasında biz bilirdik ki A üste gel B, yani ki enden uzunluğun cem neye beraber olmalıydı? Perimetre böl 2'ye. Yani ki perimetrenin yarısına beraber olmalıydı. Onda eğer bu düzbucağının perimetri 56 santimetredirse, bak bu düzbucağını kesiblər, bak bunu kesiblərdi, bunun perimetri 56 santimetredirse, bunun eni ilə uzunluğun cəmi nəyə bərabər olmalıdır? Yəni ki, A üstə gəl B nəyə bərabər olmalıdır? Perimetrini yaz, yəni ki, 56-nın yazsın, 56-nı 2 böləndə 28, 28-ə bərabər olmalıdır. Və biz buradan bu düzbucağının uzunluğunun neçə olduğunu bilirik, bilirik 24. Çünki onun uzunluğu kvadratın bir dənə pütöv tərəfidir. Kvadratın bir dənə tərəfi də 24 olduğu üçün, məsəl üçün bu A-nın yerində 24 yazsam, həmin düzbucağının enini tapıram. Yəni ki, 24 üstə gəlinə isə 28 edir. Demək bu B nəyə bərabərdir? 28-i 24 çıxıram 4-ə. Deməli həmin bu düzbucağının eni 4-dür. Eni 4-dür. Amma buradan bura pütövlükə kvadratın uzunluğu neçə idi? 24 idi. Düzdür pütövlükdə. Həmin onun bu 4 santimetrlik hissəsi kəsilibsə, bura nə qalıb? 20 santimetrlik hissəsi qalıb. Bax, buradan bura. Baxın, buradan, bax, belə göstərəm. Buradan bura kimi. Bax, bu hissədə. 20 qalıb. 24. Ümumilikdə 24-dü, 4-dü. Bura düşüb. Bax, 24-dən 4 edir 28. Burada bax, 24-dən 4, 28. Yəni, ümumilikdə bu düzbucağın perimetri 56. Onu kəsib çıxardıblar. Və qalanı budur. Qalan hissəsi budur. Bax, qalan hissə budur. Bizdən qalan düzbucağın sahəsini tapın deyirlər. Qalan düzbucağın sahəsini tapmaq bizim üçün artıq asandır. Çünki qalan düzbucağının uzunluğunun 24 olduğunu açıq-aşkar görürəm. Bax, bu 24-dür, çünki kvadratın tərəfidir. Digər eninin də 20 olduğunu açıq-aşkar görürəm. Çünki bu 4-ünü kəsib çıxardıblar, 20-si qalıb. 20 bura, 24 bura. Sahəni tapmaq üçün nə etməliyəm? A vur B, eni uzunluğa vurmalıyam. Yəni ki, 20-ni 24-ə vururuq. 20-ni də 24-ə vuranda cavab olur 480 kvadrat santimetr, yəni D variantı. Keçdik 12-ci tapşırığa. 12. Sürət məsələsi deyəsən. Aralarındakı məsafə 30 km olan iki məntəqədən eyni zamanda qarşı-qarşıya iki velosipedçi yola çıxdı. Qarşı-qarşıya, qarşı-qarşı sürətdə öyrənmişik. Və 25 dəqiqədən sonra onlar arasındakı məsafə 15 km oldu. Velosipedçilərdən birinin sürəti 10 km saat olarsa, digərinin sürətini tapın. Burada əlbəttə düsturdan da gedə bilərsiniz. Gəlin birinci düsturdan gedək, sonra tənasülən gedək. İki dənə yol göstərəcəm sizə. Birinci qarşı-qarşı hərəkət görən kimi yadınıza nə düşür? S bərabərdir V1 üstə gəl V2 vurulsun T düsturu. Bu düsturu yada salırsınız, başlı soq qeyd dəvizə. Aralındakı məsafə 30 km-dir. Amma S-imiz bərabərdir, 30 yazmayacaq. Ha, bizə burada S-i 30 verməyəm. Bizə verəblər ki, filan qədər məsafədən sonra, nesə dəqiqədən sonra, bunlar sizə məsafə 15 km oldu. Yəni, aralındakı məsafə 30 idi. Deməli, 30-dan çıxırıq 15-i. 15 aralığında məsafə qalıb da yenə. Deməli, o 15-i getməyiblər də burada. 30-dan çıxırıq 15-i, cavab olur 15. Deməli, bunlar yolun 15 kilometrini gedirlər. Yəni, gedilən yol 15 kilometrdir. S-ə 15 yazdıq. Yəni ki, 15-ini gediblər, 15-i qalıb ki, aralığında məsafə 15 qalıb. S bərabər 15 yazdıq. Sonra V1 bərabərdir. Və birinin sürəti 10-dur. Birisinin sürətini biz bilmirik neçədir. Məsələn, deyirəm V1-in sürətini X. V2 də bərabər olacaq neçəyə? V2 də bərabər olacaq. Birisinin sürətini mən, birisinin sürətini verir, bax, 10. Birisinin sürətini verir ki, 10 km saatdir. V1 x-dir, V2 10 km saatdir. Sonra nə veriblər? Başqa iş nə? Yox, veriblər də 25 dəqiqə. T-ni də veriblər zamanı ki, 25 dəqiqədən sonra bunlar arasında məsafə filan olacaq. Bax, düsturuna gələndə bu cür yazıq. Əzbər üsul deyirəm də, düsturla. Yəni ki, S-i veriblər yazdım, V1-i veriblər yazdım, verməyiblər, X yazdım. V2-nin 10 dəqiqə olduğunu, 10 km saat olduğunu veriblər, T-nin 25 dəqiqə olduğunu veriblər və s. hamısını yazdım, sonra düsturu da əzbər biləm, hamısını yerinə qoyacaq, məsələ hazır. Və s. bundan sonra yerinə qoyacaq, məsələ hazır. Amma bir də diqqətli burada olacağım ki, T bərabərdir 25 dəqiqə veriblər, amma sürət kilometr saatına gedir, bu da kilometrinə gedir. Deməli, mən bu 25 dəqiqəni də saata çevirməliyəm. Saata çevirmək də belə qəliz bir məsələ deyil. Dəqiqəni saata çevirəndə həmin ədədin 6000-ə kəsr xətti çəkib 60 yazırıq. Yəni ki, 25 dəqiqə 60-da 25 saatdır. Bunu daha rahat olsun deyə 5-i ixtisar aparam. 25 böl 5, 5 eləyir. 60 böl 5, 12 eləyir. Yəni ki, 12-də 5 saat deməkdir. Və s. indi qoy yerinə məsələni həll elə. Deməli, S-imlə də 15 yazdım, bərabərdir. Bax, burada nə var, hamısını qoyuram yerinə. V1 üstə gəl V2. V1-im X-dir, V2-im 10-dir. Yəni ki, X üstə gəl 10 yazdım mötəzə. Vurulsun T. T-dəki nəsə deməli də 12-də 5. İndi bu tənliyi həll edəcəm. Və salam, 15 bərabərdir. 12-də 5 X-ə vuram olur, 12-də 5 X üstə gəl 12-də 5-i 10-a vururam. 12-də 5-i 10-a vuranda nə olur? 12-dən 10 ixtisar gedir. Heç ixtisar aparmam.
Məxrəci vururam. 1 vur 12, 12. 10 vur 5, 50. Sürəti yazdım 50. İndi belə çətin görsənər sürət. Düzdür, amma əslində çətin bir şey yoxdur. Kəsirin olanda biz tənliyi necə həll edirdik? Baxırdıq ki, məxrəclər eynidir 12. Başdan ayağa hamısını 12-ə vururdum. Məxrəc nəsə eyni ədədə vururdum. Başdan sona tənlikdəki həddlərin hamısını ki, o məxrəclərdən canım qutarsın. Birinci 15-i 12-ə vururam. 15 vur 12 olur 180 bərabərdir. Bunu da 12-ə vuranda nə olacaq? Bax, 12-də ixtisar gedir, burada boş 5x qalacaq, üstə gəl. Həmçinin bu həddə 12-ə vuranda 12-də ixtisar gedir, burada boş 50 qalacaq. Bəsən 5x-ə saxlayıram sağda hələ, bu 50-ni atıram sol tərəfə, yəni 180-dən 50 çıxıram, cavab olur 130. X də bərabərdir 135-ə böləndə, 5x 130-da x nəyə bərabərdir? 135-ə bölməliyəm 26-ya. Və digərin sürəti tapdıqda, digərin sürətində biz x demişdik, x-imizi 26 tapmışıq, sualımızın cavabı hazır B variantı. Bu oldu bizim bir həllimiz. Çox asan şablon yolla getmək istəyirsən, düsturu əzbərləyənlər üçün çox asan bir yol. İndi eyni şəkildə tezini açım. Başqa cür mən özüm şəxsən həll edəndə bu cür getmədim. Yəni ki, məsələni atandı Günay xanım, baxdım bu cür həll edəmədim. Başqa cür həll edəndə fərqi yoxdur. Yəni ki, mən necə rahatdır da. Ona görə o yolda göstərim. Mən rahat bu idi. Mən baxan kimi gördüm ki, 30 km, 15 km. Düz 30-un 15-ini gedə bilər, düzdür. Deməli bunlar 25 dəqiqə x-i birə nə qədər gedib? 15 km. Bax belə həll edim. 25 dəqiqəyə tənasüb qurdum. 15 km gediblərsə bunlar, onda 1 saata x-i birə nə qədər gedir? X. Vəssalam, x bərabərdir. Tənasüb də həll edə bilərəm, axı 60 vur 15 bölü 25. Buradan da 25-dən 15 5-ə ixtisar gedir, burada 3, burada 5 qalır, 60-dən də 5 ixtisar gedir, 5-ə burada 12 qalır, 12 vur isə 36. Və tapdım ki, bunlar x-i bir yerdə 1 saata 36 km yol gedir, x-i bir yerdə. X-i bir yerdə 36 gedir. Bu x-i bir yerdən birisi 10 gedirsə 1 saata, x-i bir yerdə 36 gedir də, onlar da birisi 10 gedirsə 36-dan 10-u çıxsam digərinin sürətini taparım. Yəni 1 saat x-i 36 gedir, o x-i 36 gedəndə birisi 10 gedir. Yəni x-i 36 gedir, bir də 10-unu kim gedir bilirəm. 36-dan 10-u çıxsam qalır 26, deməli 26-sını digəri gedir 1 saat ərzində, deməli digərinin sürəti 26 km saat. Bu daha rahat gəldi mənə və daha az vaxt apardı. Amma kim ki belə tam məntiq tuta bilmir məsələdə, tutmağa öyrəşməlidir yavaş-yavaş. Tuta bilmirsə, itiribsə özünü imtahanda filan da şablon düsturdur, bayaq göstərmişdim. Düsturda yerinə qoysun, rahat həllini etsin. 12 idi, keçdik 13-ə. 13-cü tapşırıq. Deməli, avtomobil yolun 7-4 hissəsini 60 dəqiqəyə getdi. Gəlin elə şəkillə gedək. 7 hissəyə böləyək. 1, 2, 3, 4, 5, 6, 7. Deməli, yolun 7-də 4 hissəsini, 1, 2, 3, 4, 7-də 4, bax bu qədər hissəsini, bax, düz gələm, 1, 2, 3, 4, hə, 7-də 4 hissəsini 60 dəqiqəyə gedir, onda 1 hissəsi neçə dəqiqəyə gedir, 60-ı bölərəm 4-də cavab neçə olur, 15 dəqiqəyə gedir, yəni hər bir hissəni 15 dəqiqəyə gedib, düzdür, 15, 15, 15, 15 olub 60 dəqiqə. Qalan yolda sürətini 3 dəfə artırasın, bir dəqiqə, qalan yol hərəm qalsın, qalan yolda bu, sürətini 3 dəfə artırıbsa, bu hər hissəni, hər bərabər hissəni 15 dəqiqə getmirdi. Düzdür, hər bərabər hissəni. Mən ilk alım ki, buranı da 15 dəqiqə gedər də bu ağlıma gəlir. Amma deyir ki, 1 dəqiqə deyəndə, axı sürətini 3 dəfə artırıb. Sürətini 3 dəfə artıranda zaman nə olmalıdır? Zaman 3 dəfə azalmalıdır. Bunu biz dəfələrlə danışmışıq. Məntiqi də var. Yəni, özünüz də fikirləşə bilərsiniz. Bunu əzbərləməyə ehtiyac da yoxdur. Mən, məsəl üçün deyirəm də, məsələn, normal sürətlə buradan dururam, gedirəm Nərmanova. Getdim, çatdım, hər nə qədər vaxtı, fərqi yoxdur. Burası normal məntiqdən fikirləşin. Amma mən indi tələsirəm, oturdum maşına, sürəti dəhşət çoxaltdım, yəni ki, sürətli getməyə başladım. Çox sürətli getməyə başladım. Nə baş verəcək? Yox, qəzadan danışmıram da, yəni ki, ümumiyyətlə, məsələ kimi baxanda nə baş verəcək? Daha tez satacağım, düzdür. Sürəti artıranda nə olur? Daha tez satıram. Deməli, bu da sürəti 3 dəfə artırıbsa, bu məsafələr daha tez gedəcək. Yəni ki, artıq 15 dəqiqə yox, 15-i 3-ə bölürəm. Yəni ki, 3 dəfə daha tez satacaq. Yəni 5 dəqiqəyə satacaq. Yəni bu hər balaca məsafəni 5 dəqiqə gedir. 5 dəqiqəyə, 5 dəqiqəyə. Yaxşı. Əvvəl 15 dəqiqə gedirdi balaca məsafələri, 7-dən bərabər hissəni 7-dən bərabər hissəyə bölünmüş hissələri. İndi isə artıq 5 dəqiqə gedəcək. Çünki sürətini 3 dəfə artırıb. Ona görə də 3 dəfə daha tez gedir. İndi bizdən soruşur ki, bütün yoluna qədər vaxt sərf edib. Bunları hamısı toplayırıq. 15, 15, 15, 15, 60, 65, 70, 75. Və sizə cavabımız oldu D variantı. Keçdik 14-cü suala. Birinci qutuda yalnız qırmızı və sarı, ikinci qutuda yalnız qara və yaşıl kürələr var.
Birinci kutudan kırmızı bir kürenin çıkarılma ihtimali 7'de 4. İkinci kutudan kara bir kürenin çıkarılma ihtimali ise 9'da 2'dir. Birinci kutudan sarı kürenin çıkma ihtimali ilə ikinci kutudan yaşıl kürenin çıkması ihtimalinin hasilini tapın. Belki de çoxsun məsələni oxuyub, diyor, bu neçə kalizi bir şeydir, koyup qırağı eləməyib və ya atıb variantı. Yox, əslində çox asan bir məsələdir. İhtimalin ən sadə formasıdır bu, ən sadə forması. Yəni nə? Deyir ki, birinci kutuda yalnız qırmızı və sarı var. Baxın, prosto cümlələr uzun, ona qorxmayın. Bildim, birinci kutuda yalnız, bax, şəkilini çəkim ki, rahat görəsiniz. Bir dənə kutu var, burada şarlar var, nəsə də, bilməm, daha nəsə də. Qırmızılar və sarılar var, bax, burada. Sonra bir dənə ikinci kutu var. Burada kürələr var, burada da ki, nədir? Anıqı oxuyum. İkinci kutuda yalnız qara və yaşıl var. Burada qara və yaşıl var. Əla, buradakı qara və yaşıl kürələrdir. Və fikir verin, deyir ki, birinci kutudanın, birinci kutudan qırmızı bir kürənin çıxarılma ehtimalı 7-də 4-dür. Qırmızıların çıxarılma ehtimalı 7-də 4-dürsə, sarıların çıxarılma ehtimalı nə olacaq? Yəni ki, ümumilikdə tam ehtimal 1-dir də, qırmızılar 7-də 4-dürsə, 1-dən çıxıram 7-də 4-ü, yəni ki, 7-də 7-dən, 1-7-də 7 deməkdir, çıxırıq 7-də 4-ü, cavab nəsə olur? 7-də 3. Və salam, mən burada nəyə tapdım? Tapdım ki, sarıların çıxma ehtimalı 7-də 3-dür. Yəni, qırmızı bir kürənin çıxma ehtimalı 7-də 4-dürsə, sarıların çıxma ehtimalı 7-də 3-dür sarıların. Və həmçinin, bax, bir dənə cümlə var idi burada. İkinci kutudan qara bir kürənin çıxma ehtimalı 9-da 2-dir. Yəni ki, qaranın çıxma ehtimalı 9-da 2-dirsə bu kutuda, 1-dən çıxıram 9-da 2-ni, yaşılın çıxma ehtimalı tapıram. Yəni ki, 9-da 9-dan çıxıram 9-da 2-ni, deməli 9-da 7-də nə oldu? Yaşılın çıxma ehtimalı oldu, yaşılın. Və sual da bizə elə onu verdi ki, birinci kutudan sarı kürənin çıxmaya ehtimalı, bax, yəni ki, 7-də 3-dür, yazdım bura, ehtimalı ilə. İkinci kutudan yaşıl kürənin çıxması ehtimalı, yəni ki, 9-də 7-nin yaşıl kürənin çıxması ehtimalı hasilini tapın. Yəni ki, bunları bir-birinə vurun və salam. 7-lə ixtisar getdi, heç nə qalmadı, 3-dən 9-də 3-də ixtisar getdi, burada 1 qaldı, burada 3 qaldı. Cavab oldu neçə? 3-də 1. Yəni nə? A variantı. Getdik 15-ci testə. 15-ci sual. Üzrlü sayın. Ədədin sağına 7 yazdılar. Alınan yeni ədəddən ilkin ədədi çıxsaq 979 alınar. Əvvəlcə verilmiş ədədin onluq və təklik mərtəbə qiymətləri ilə 979 ədədinin onluq mərtəbə qiymətinin cəmi həmin mərtəbə qiymətlərinin hasilindən nə qədər böyük olur? Əslində, asan sualdır. Sadəcə olaraq, şərtləri çoxaldıblar ki, kimsə məsələlər oxuyanda qorxsun, qaçsın. Amma qorxmağa qorxulu bir şey yoxdur. Ədədin sağına isə yazanda biz nə demişdik? Ədəd nə olurdu? Ədədin sağına bir rəqəm artırırlarsa, hər hansı bir ədədin sağına bir rəqəm artırırlarsa, həmin ədəd 10 dəfə üstə gəl artırılan rəqəm qədər və ya ədəd qədər artır. Yəni, nə demək istəyir? Bir dənə elə-belə başqa bir nümunə üzərində göstərəm. Məsələn, 12-dir də, düzdür. 12-nin sağına bir dənə nə yazıram? Məsələn, 9 yazıram. 9 yazanda nə olur? Mənim 129 olur belə görürsünüz, amma ki, bilməyəndə özünüz var belə təmin edir. Nə olur? Mənim ədədim 12 yoxdur. 12 10 dəfə, 10 dəfə. Üstə gəl, artılmış rəqəm, ədəd qədər artır. Yəni ki, 12 vur 10, 120 üstə gəl, 9, 29. Bax, bu qaydanı başqa ədəddə də göstərək. Məsələn, 27, yanına bir dənə 3 artırıram. 3 artırıramsa nə olur? Ədədim 10 dəfə, yəni ki, 27 vur 10, üstə gəl, həmin artılan ədəd qədər. Üstə gəl, qədər. Yəni ki, 3 qədər artır. Yəni 270 eləyir, 27 10 üstündə 3 gəlir, doğrunda 270-sə bərabər olur. Bu qaydanı biz bilirik. Bir rəqəmlər də artanda, iki rəqəmlər də artanda, yəni eyni şeydir. Sadəcə olaraq iki rəqəmlər ədəd falan olanda, məsələn, bunun yanında iki rəqəmlər də artıranda 23 4 artırdım. Düzdür? Bu dəfə isə iki rəqəmin nə deməkdir? 2 ilə 0 deməkdir də, belə deyim. Deməli 2 0 nədə olur? 100-də. Eyni qayda sadəcə 100-ə vurursuz artıq. Yəni ki, mənim ədədim 100 dəfə üstə gəl, həmin ədəd qədər artır. 3 rəqəmli artırsam 3 rəqəm 3 dənə 0 da vardı. 12 yanında 243 artırsam, mənim ədədim bu 12 1000 dəfə, 12 vur 1000. Üstə gəl, yenə də 243 qədər artır. Yəni ki, hər dəfə artırılmış ədəd nədirsə, onun qədər artır, amma ki, dəfələrə artır. Yəni ki, ya 12-ni 10-a vururam, ya yəni ki, həmin ədədi ya özünü 10-a vurmalıyam, ya 100-ə, ya 1000-ə. Bu da 10-a, 100-ə, 1000-ə vurmanı necə təyin edirəm? Neçə rəqəmli ədəddirsə, onun rəqəmləri sayı qədər sıfır fikirləşirəm beynimdə ki, hansı ədəddədir. Məsələn, desək ki, hər hansı bir ədədin sağında 5 rəqəmli ədəd artırılır. Deməli, həmin ədəd ki, 5 rəqəmli ədəd artırmayıblar, 5 dənə sıfır altında beynimdə onu fikirləşirəm. 5 dənə sıfır 100 mindədir. Deməli, həmin ədədi 100 minə vurub, üstünə o 5 rəqəmli ədədi tezdən gəlirik. Yəni, bu mövzunun da izahını video dərslərdə vermişik. Ona görə də bu mövzu əslində asandır.
bilən üçün, oxuyan üçün, dinləyən üçün. Mən ədədin sağına 7 yazıblarsa, mənim ədədim heç bilmirəm nədir. Ədədimi x deyirəm, hər nədirsə. Bunun sağına bir rəqəmli ədəd artırıblarsa, bir rəqəmli ədəd, bir rəqəmli ədədir ki, 1-dən 0 deməkdir, 1-dən 0 da 10 deməkdir. Deməli nə olurdu? Onda mənim ədədim x-də əslində 10 dəfə artır, üstə gəl artırılmış ədədin özü qədər, üstə gəl 7 qədər. Yəni ki, artırandan sonra bunun sağını 7, mənim ədədim bu oldu. 10x üstə gəl 7, bax bu oldu. Deyə alınan yeni ədəddən ilkin ədədi çıxsaq, ilkin ədədim x idi də, bilmirdim axı neçədir, x demişdim də, artıranda bu oldu. Yəni ki, 10 üstə 7-dən ilkin ədədi x-i çıxsaq, nəyə bərabər olsaq? 979 alınır, bərabər olur 979-da. Bir dənə bu tənliyi həll edək, sonra ardını oxuyaraq. 10x-dan da x-i çıxıram, qalır 9x bərabərdir. 979-dan da 7-ni çıxıram, olur 972. X də bərabər 972-ni 9-a böləm, cavab olur 108. Deməli, mənim ədədim 108 imiş. 108 imiş. Bax, elə belə də göstərəm. Doğrudan 108-in sağını 7 yazan neçə olur? 1087. 1087-dən də 108-i çıxanda, yəni ki, yeni alınan ədəddən köhnəsini 108-i çıxanda 979-u doğrudan da verir. Yoxlamaq üçün göstərdim sizə. Yaxşı. Məsələn, ədədimi tapdım 108-i. Nə deyib mənə? Deyə, əvvəlcə verilmiş ədədin, əvvəlcə verilmiş ədəd budur da. Onluq və təklik mərtəbə qiymətləri ilə bunun onluq və təklik mərtəbə qiymətləri nəsədir? Birisində 0, birisində 8. Yəni 0-ı vuranda onluq mərtəbəsində 10-a 0 alınır, 8-i 1-ə vuranda 8 alınır. Deməli, onluq və təklik mərtəbə qiymətləri ilə yazdım 0 və 8. Düzdür, onluq və təklik mərtəbə qiymətləri ilə. 979 ədədinin onluq mərtəbə qiymətinin, 979 ədədinin onluq mərtəbə, təklik onluq. Bunun onluq mərtəbə qiyməti neçədir? Mərtəbə qiymətini soruşur, ha? 70-dir, bəli. Bunun onluq mərtəbə qiyməti, mərtəbə vahidlərinin sayını soruşur, 7 götürərdim. Amma mərtəbə qiyməti soruşursa 70 götürəm. Deməli, 979 ədədinin onluq mərtəbə qiymətinin cəmi, bunların cəmi, yəni neçədir? 78, hamısını topladım, cavab verdi 78. Yəni bunların cəmi 78. Həmin mərtəbə qiymətlərinin hasilindən, həmin mərtəbə qiymətlərini heç axtarıb bir vurmayacağam. Çünki mən bilirəm ki, həmin mərtəbə qiymətdə 0870 deyildi, bunlar bir-birinə vuranda. Burada 0 olduğu üçün, lap yazıram, yazım görürsünüz də, 0 vur 8 vur 70. Burada 0 olduğu üçün, onun üçün bunların hasilini 0 alınacaq. Düz deyim. Həmin mərtəbə qiymətlərinin hasilindən nə qədər böyük olar? Yəni ki, bu bunların cəmi, mərtəbə qiymətlərinin cəmi 78, mərtəbə qiymətlərinin hasilı 0 oldu. Bu bundan nə qədər böyükdür? 78-dən 0 çıxanda cavab 78 idi. Deməli 78 vahid böyük olar. Bu da oldu D variantı. Keçdi 16-cı tapşırığa. Çay boyunca iki körpü arasındakı məsafə 10 kilometrdir. Kater bu məsafəni gedib qayıtmağa 27 dəqiqə vaxt sərf etdi. Katerin axın ilə üzdüyü vaxt, axın əksinə üzdüyü vaxtdan 3 dəqiqə az olarsa, çayın axma sürəti neçə kilometr saatdir? Demək, Kater bu məsafəni gedib qayıtmağa 27 dəqiqə vaxt sərf edib. Düzdür. Demək, çay var. Məsafə 10 kilometrdir. Bunlardan istifadə edib, heç bu qalsın öz yerində. Və Kater nə deyib bizə? Axın ilə üzdüyü vaxt, axın əksinə üzdüyü vaxtdan 3 dəqiqə az olarsa. Deməli, mən bunu axın ilə üzdüyü vaxt, belə qoy, burada tənli kimi yazım da, bax, axınla vaxt, nə qədər vaxt itirib, axınla gələndə, əksinə gedəndə nə qədər vaxt itirib, mən bilmirəm. Amma onu bilirəm ki, deyib ki, Katerin axın ilə üzdüyü vaxt, axın əksinə üzdüyü vaxtdan 3 dəqiqə az olardı. Axın ilə üzdüyü vaxt, axın əksinə üzdüyü vaxtdan 3 dəqiqə az. Yəni, axın ilə üzdüyü vaxtda x desəm və ya buna x desəm, əksinə üzdüyü vaxtda. Axın ilə üzdüyü vaxt x çıx 3 olar. Çünki axınla üzdüyü vaxt, əksinə üzdüyü vaxtdan 3 dəqiqə azdır. İndi, və bunların da cəmi nəyə bərabər olmalıdır? 27-yə. Çünki bu kater ümumiyyətlə gedib qayıtmağa 27 dəqiqə vaxt sərf edib. Və bu da o deməkdir ki, bir dəfə axınla gedib, axının əksinə qayıdıb. Yəni ki, bu, həmin bu zamanları toplayanda axınla gedəndə x, axının əksinə gedəndə x çıxıb 3 vaxt sərf və bunlar x-i 1-də 27-yə bərabər olmalıdır. Burada da x üstə x 2x bərabərdir 27-nin üstünə 3 gələndə 30, x də bərabərdir 32-yə böləndə 15 alınır. Deməli, əksinə getdiyi vaxt 15 olub, axınla getdiyi vaxt x-i 15 demişəm, 15-də 3 çıxanda 12 dəqiqə. Yəni ki, 12 dəqiqə axınla gedib, 15 dəqiqə axının əksinə qayıdıb. Bax, bunu təyin elədim buradan. Burası əla. İndi, mən bu axınla vaxtı bilirəm də, düzdür. Və ümumi yolu da bilirəm. Bax, bunlar T-də, T axınla deməkdir. Bax, T axınla 12-dir. Bax, bu. T əksinə, bərabərdir əksinə vaxt, bu da 15-i tapmışam. Bax, axınla zamanı və əksinə zamanı bilirəm. Və mən əslində ümumi yolu da bilirəm. Çünki bunlar 10 kilometr yolu gediblər. 10 kilometr. İndi mən
O burada tezdən səhv yazdım. T axınla bərabər isə 12 dəqiqəyə. Düzdür. T əksinə bərabərdir 12 dəqiqəyə. S də bərabərdir 10 kilometrə. İndi 12 yox, birisi 15 idi. Hansı 15 idi? Əksinə. Bax, bu idi 15, hə. Bunlar dəqiqədə axı. Mənə nə lazımdır? Kilometri saatla sürət tapmaq istəyirəm. Bunları saata çevirməliyəm. Bunları saata çevirmək üçün nə etməliyəm? 12 dəqiqə neçə saatdır? Bayaq demişdim. 12-nin altında bir dənə 60 yazılır. Yəni ki 60-da 12 saat. Bunlar da ixtisar gedir 12-yə cavab olur 5-də 1 saat. Bu nə deməkdir? 60-da 15 dəqiqə. 15 dəqiqəni saat daha çox saat çevirəndə 60-da 15 saat. Bunlar da 15-i ixtisar gedir cavab olur 4-də 1 saat. İndi mənim əlimdə bunlar varsa mən V axınla sürəti yəni tapa bilərəm. Axın ilə sürəti tapa bilərəm. Çünki axın ilə bu 10 kilometr məsafəni 5-də 1 saata gedib. Deməli, V də nəyə bərabərdir? S böl T-yə. Yəni, 10-u bölməliyəm 5-də 1-ə. 10-u bölməliyəm 5-də 1-ə. Nə edim? Təsinə fırlatdım. 10 vurulsun 1-də 5. Bunu 1-i kəsirlərdən. Buradan cavab alınır 50 km saat. Axınla sürəti tapdım. Əksinə sürət tapa bilərəm. Bəli, əksinə sürət tapa bilərəm. Çünki mən bilirəm ki, əksinə sürətdə bu ümumilikdə 10 km yol gedib və 4-də 1 saata gedib. Yəni S nəyə bərabərdir? V nəyə bərabərdir? S böl T. Yəni bu dəfə də 10-u bölməliyəm 4-də 1-ə. Yəni ki, 10 vur tərsinə 1-də 4. Burada cavab alınır 40. Axın ilə sürəti bilirəm. Əksinə sürəti bilirəm. Və məndən nə soruşur? Çayın axma sürətini soruşur. Çayın axma sürətinin düsturu var idi bizdə. Düzdür. Demişdik ki, çayın axma sürətini tapmaq üçün belə bir düstur. Əgər əlimizdə axınla sürət və əksinə sürət varsa, çayın axma sürəti bunların fərqini 2-yə böləndə alınır. Yəni axınla sürətdən əksinə sürəti çıxıb 2-yə böləndə çayın axma sürətini tapırıq. Həmçinin elə-belə bunu yazsaram. Katenin sürəti tapmaq üçün nə edirdik? Axınla sürətinin üstünə əksinə sürəti gəlib 2-yə bölürük. Toplayıb 2-yə böləndə katenin sürətini verirdi, çıxıb 2-yə böləndə çayın sürətini verirdi. İndi biz burada çayın sürətini axtarırıq. Yəni ki 50-dən çıxacağıq 40-ı, 50 çıx 40 böl 2. Neçə eləyir? 50-dən qısqanda 10, onu 2-yə böləndə cavab olur 5 km/saat və biz çayın axma sürətinin 5 km/saat olduğunu tapdıq. Keçdik 17-ci tapşırığa. 17-ci tapşırıq. 10 qəpiklik və 50 qəpiklikdən ibarət 20 dəmir pul cəmi 400 qəpikdir. Neçə dənə 10 qəpiklik var? Bax, 10 qəpikliklər var. Nə var burada? Bir də 50 qəpikliklər. Mən bunların sayını bilirəm, bilmirəm. Amma ümumilikdə 20 dənə pul olduğunu bilirəm. 20 dənə dəmir puldur. Amma 10 qəpiklikdən neçə dənədir sayı? Bilmirəm. 50 qəpik neçə dənədir? Bilmirəm. Amma ümumi sayı 20-dir. 10 qəpikliyin sayını x desəm, 50 qəpikliyin sayı nə olar? 20 çıx x. Çünki ümumi 20 dənədirlər axı. Əgər 10 qəpiklik x dənədirsə, bunlar da ümumilikdə 20-dirsə, 20-dən x-i çıxanda qalanı olacaq 50 qəpiklik. Ümumiyyətlə, biz bunun haqqında dəfələrlə danışmışıq ki, 2 ədədin cəminə 20 deyəndə birisinə x, digərinə 20 çıx x deyirik. İndi, deməli, X dənə 10 qəpikliyim varsa, bu neçə qəpik pul deməkdir? Məsəl üçün, 30 dənə 10 qəpikliyim varsa, özümdən ədəddirəm. Bu neçə qəpik deməkdir? Necə təyin edirsiniz? 30-u vurarsınız 10-a. Yəni ki, qəpiklərin sayını vurarsınız 10 qəpik. Ona görə X-i 10-a vurarsınız. Deməli, deyəsiniz ki, bizim 10X qəpik pulumuz var. 10 vur X qədər. Düzdür? Həmçinin, mənim 20 çıx X dənə, yəni bu sayı bildirir. 50 qəpikliyim varsa, ümumilikdə nə qədər pulum var? 20 çıx X-i nə eləməliyəm? 50-yə vurmalıyam və ya 50-ni vururam 20 çıx X-ə. 10 qəpiklərlə bu qədər pulum var, 20 qəpiklərlə bu qədər pulum var. Və bunların hamısını toplasam mənə ümumi pul, yəni ki 400 qəpiyi verməlidir. Bərabər olmalıdır 400 qəpik. İndi bu tənliyi həll edirik. 10x üstə 50-ni 20-yə vuranda olur 1000, çıxılsın 50-ni x-ə vuranda olur 50x bərabərdir 400-ə. Deməli, 50x müsbət 50x kimi çıx 50x atıram bərabərliyin sağına. 10x-i də çıx 10x kimi atıram bərabərliyin sağına. 1000 qalıb öz yerində, işarəsi dəyişmir. Müsbət 400-də çıx 400 kimi atıram sola, rahat olsun deyə. 1000-dən 400 çıxanda burada 600 qalır, 50-dən 10 çıxanda burada 40x qalır. Düzdürmü? X də nəyə bərabərdir? 600-ü bölməliyəm 40-a. Çünki x 40 vur x 600-ə bərabərdirsə, vurğu tapmaq üçün hasili digər vurğa bölürük. Yəni ki 600-ü bölürük 40-a. Burada x-in 15 olduğunu tapırıq. Və bizdə neçə dənə 10 qəpiklik var soruşur. 10 qəpiklərin sayını x demişdik. X-imiz də 15 tapmışıq. Deməli 15 dənə 10 qəpikliyimiz var. Cavab oldu C variantı. Elə-belə yoxlayaq düz tapdığımız. Yəni 15 dənə 10 qəpik var. 15 dənə 10 qəpik 150 qəpik yerdə düzdür. Ümumilikdə 20 dənə dəmir pul dövrdü. 20-dən də 15-i çıxırıq. Deməli belə çıxır 5 dənə də 50 qəpiklik olub. 5-i də 50-yə vuranda olur 250 qəpik. 150 qəpikdən də 250 qəpiyi toplayanda 400 qəpiyə bərabər olur. Bəli. Keçdik 18-ə. (Gülüyor)
A mentekesinden saat 10.00'da velosipedçi, B mentekesinden saat 11.00'da ona karşı başka bir velosipedçi çıktı. Ve saat 10.00'da yolun ortasında görüştüler. Biri A'dan çıkıp, biri B'den çıkıp, bu da düz yolun ortası olsun. Birisi mesela A'dan çıkan, mesela A mentekesinden çıkan 10.00'da çıkıp, 10'da, 10.00'da. B mentekesinden saat 11.00'da çıkıp, 11.00'da. A mentekesinden saat 10.00'da velosipedçi, B mentekesinden saat 11.00'da ona karşı başka bir velosipedçi çıktı. Burasının başlıyor ki saat 10'da birisi çıkıp, saat 11'de de ona karşı başka birisi çıkıp. Ve dedik saat 10.00'da yolun ortasında görüştüler. Düz 13.00'da ikisi de gelip düz yolun ortasına çatıp. Ve akşam. Velosipedçinin süratleri farkı 8 km saat olarsa. Ben bilmem bunların süratini deseydi ama süratlerin farkı 8 km saat. Yani birisinin süratini x desem dünya sürati x üstü gel 8'dir. Ama söhbet oldu ki hansı daha süratli değil mi? Yani buna x diyeyim, buna x üstü gel 8 diyeyim. Yoksa B'den çıkana x diyeyim, A'dan çıkana x üstü gel 8 diyeyim. Bunu tayinlemek lazımdı. Bu da çok asan bir şeydi. Ben arkadaşlar. Hansı daha süratli sizce? Elbette geç çıkan daha süratli. Çünkü bu yavaş yavaş gelip bu saat 10'dan çıkıp gelip 13.00'da çatıp 3 saata. Bu ise 11'de çıkıp gelip 13.00'da çatıp. İkisi de aynı yol gelip dersin. Düz ortaya çatıp lazım. İkisimiz de aynı kadar mesafe gelmişti. Sen de yarı ekim gelmişsin. Ben de yarı ekim. Aynı kadar mesafe gelmiş. Ama halbuki bak B'den çıkandaki ben saat 11'de çıkmışım. Gelip çatmışım. Sen 10'dan çıkıp sen 20'de çatırsan. Demek ne? B'den çıkan daha süratlidir. Demek B'den çıkan süratine x üstte gel 8 diyecek. Çünkü bu daha büyüdü. A'dan çıkan süratine x diyecek. Demek bu sürati 1 saatte x geldi. Bu ise 1 saatte x üstte gel 8 geldi. Ve bu neçe saat yolda olup 10'dan 13.00'a kimi? 3 saat. Düzdü. 3 saat yolda olsaydı ben 3 saat 1 saatte mötezimi saçtım. Demek 1 saatte x gelirse bu A'dan çıkan bak süratin x değil mi? 3 saatte 10'dan 12'ye 3 saat ne kadar gelip 3x yol gelip. Bes bu ne kadar yolda olup 11.00'da sığıp 13.00'a kim? 2 saat yolda olup. Bu da 1 saatte x üstte gel 8 gelse 2 saat ne kadar gider? 2 vur x üstte gel 8 kadar yol gider. Ve ikisi de gittiği yollar birbirine ne olmalıydı? Beraber olmalıydı. Çünkü ikisi de düz ortaya gelip görüşürler. Demek ikisi de aynı kadar mesafe gelip. Bu tane hallederek 3x beraberdir. 2x üstte gel 16. 3x'ın 2x'i sandık x beraberdir 16 ya. Taptık. Şimdi sualımız neydi bize? Dedi ki velosipedin süreleri farkı 8 olarsa daha süretli velosipedçi. Daha süretli velosipedçinin süretine ne dedi? Daha süretli velosipedçinin süretine biz demiştik x üstte gel 8. Demek bunun süreti x'in 16 koyan da 24'tü. 24 kilometre saatti. Daha süretli velosipedçi. Ama bizden bunu soruşmuyor. Dedi ki daha süretli velosipedçi AB yolun saate gider. AB de malum AB yolun ne kadar olduğunu tapmak istiyorum. AB yolun ne kadar olduğunu tapabilirim. Belli. Çünkü AB yolunun bay yarısı buradan buraya kadar 3x idi. Bay yazmışım buraya 3x'ti. Çünkü bu x süretle gelirdi. 3x'e kadar 3x yol gelip düz yarısını satmıştı. X'imi nerede tapmışam? 16 tapmıştım. Düzü bay x'i de burada 16 tapmıştım. Demek buradan buraya kadar mesafe 3 vur 16'dı. 3x'i de 3 vur 16 yani 48'di. Buraya kadar 48 ise diğer yolda hepsinin 48. Çünkü düz yarıdı bu. 48, 48. Demek AB yolunun mikinesi oldu 96. Deməli bu AB yolunun neçə saatə gedər sürətli olan? Bunun sürəti 24, sürətli olan sürəti 24. Yəni 1 saatə 24 gedir. Onu 96 kilometr yolun neçə saatə gedər? 96-nı bölməliyəm 24-ə. Cavab verir 4. Yəni cavab oldu A variantı. Keçdik 19-a. Sonuncularıdır. Bundan sonra bir dənə qalır. 19-cu sual. 3'te 2 hissesi 7'te 3 hissesinin 3'te 2 hissesiyle 7'te 3 hissesinin cəmi 46 olan ədədin bir dəqiqə. Gök bu hansı ədəddir? Sonra ardına gedərik. 3'te 2 hissesiyle demə ədədimi x deyirəm də. X-in 3'te 2 hissesi neçədir? 3'te 2x. Çünki ədədin hissesi tabanda ədədi hissə göstərən kəsirə vururuq. 3'te 2x. Üstə gəl 7'te 3 hissesi. 7'de 3x. Çünki ədədim x ise 10 7'de 3 sesi tapmaksa x'i vururuz 7'de 3'e. 3'te 2 sesi tapmaksa vururuz 3'te 2'ye. Ve 3'te 2 sesinden 7'de 3 sesinin cemi. Bak bunu deyirler. 3'te 2 sesinden 7'de 3 sesinin cemi 46'dır. Beraber de 46. Bu tənliyi hallettik. Bu tənliyi halletmek için biz ne edirdik rahat olsun diye. Bakırdık məxrəclər bizi saçdırır. 3 ile 7 var. 3 ile 7'de əkobu neçədir? Ən kiçik ortağı bölünəni. 21. 21 isə onu tapır düz bir kənarda və baxan kimi şifahi tapmaq üçün qarşılıqlı sadə ədədlər olduqları üçün qarşılıqlı sadə ədədlərin əkobları bir-birinə hasildir. Yəni ki 21-dir. Sonra başladım bir-bir hamısını 21-ə vurmağa. Bak bunu da vururdum 21-ə, bunu da vururdum 21-ə, bunu da vururdum 21-ə. Və salam. Niyə vururdum? Məxrəclərdən cavab qutarsın deyə. 21-dən 3 çıxsa gedir burada 7 qalır. 7-ni 2x-ə vuranda olur 14x. Üstə gəl. Bak burada 21-ə vurmuşdum. 21-dən 7 çıxsa gedir burada 3 qalır. 3-ü 3x-ə vuranda olur 9x. Bərabərdir.
46 vur 21. Bunu hiç vurmayacağım. Cevabı tapmasam da olur. Niye? Çünkü benim için bu daha rahat. Bak 14x 9x beraberdir. 23x beraberdir. 46 vur 21. 3 saat bunun cevabını tapmıyorum. Sonra x beraberdir. Bunun cevabını bölmelerim 23'e de düzdür. Rahat olsun diye bana. 46 vur 21 ile bölerim 23'e. 46 ile 23'ü ixtisar yaparım. Burada 2 kalır. İçinde 21'e vuran da cevabımın 42 olduğunu rahat şekilde taparam. Deməli mənim ədədim 42-miş. Bunlar 42-dən daha aşağıda bayaqdan. Yəni 3-də 2 isə 780-in cəmi 46 olan ədədin, yəni ki 42-ni demək istəyir bayaqdan 42-nin. Onluq mərtəbəsi 1 olmayan ən kiçik 2 rəqəmi tək ədədlə fərqi neçədir? Deməli onluq mərtəbəsi 1 olmayan ən kiçik 2 rəqəmi tək ədədir. Ən kiçik 2 rəqəmi tək ədəd 11-dir. Düzdür? Yox, ən kiçik 2 rəqəmi tək ədəd ədəd 11-dir də. Ən kiçik 2 rəqəmli tək ədəd. Bəli, bəli. Məsələn ən kiçik 2 rəqəmli ədəd 10-dur. Amma 10 cütdür. Ən kiçik 2 rəqəmli ədəd 11-dir. Amma bu da bizə deyir ki, onluq mərtəbəsi 1 olmasın. Təklik onluq mərtəbəsi 1 olmasın. Bu 1 olmasın. Çaşmayaq. Ona görə də bunu neçə götürəcəm? 2 21. Yəni onluq mərtəbəsi 1 ola bilməz. Deməli ən kiçik, əgər onluq mərtəbəsi 1 olsun, olmasın istənsə, ən kiçik 2 rəqəmli ədəd 21 olar. Tək ədəd. Əgər tək deməsəydi 20-ni götürərdim. Amma ki 20-ni götürsəm cüt olur. Deməli bu 42-nin, yəni ki 3-dəki 780-in cəmi 46 olan ədədin onluq mərtəbəsi 1 olan ən kiçik 2 rəqəmi tək ədədlə, yəni ki 21-lə fərqi neçədir? Və sonra 42-dən çıxaram 21 ilə 21 alınır. Və bunların fərqi 21-dir. B variantı. Keçdik sonuncu suala. Axırıncı sual lap asan oldu. O qədər çətin, maraqlı suallardan sonra bu da bonus kimi asan bir sual olub ki, həvəsdən düşməyin. Deməli, azanı 28 vat artırıb çıxılanı 19 vat azaltsaq, fərq necə dəyişər? Bunu çıxma əməlindən su kimi bilməlisiniz, hər dəfə də danışırıq. Çıxma əməlində nə var? Azalan, çıxılan, fərq. Və bu qaydanı öyrənmişdik ki, azalan nə inəsək, fərq də o cür dəyişir. Yəni, azanı artırsaq, fərq də artır. Azanı azaltsaq, fərq də azalır. Çıxılanı nə inəsək, tərsinə olur. Çıxılanı artırsaq, fərq azalar. Çıxılanı azaltsaq, fərq artar. Yəni tərsinə baş verir reaksiyalar. Çıxılana əl vuranın tərsinə baş verir, amma azalanla fərq eyni şeydir. Artanda artır bu da, bunun azalanda bu da azalır. Fərq də azalır. İndi azalan 28 vahid artırıblarsa, deməli mənim fərqim də plus 28 artıb. Düzdür? Hər neçə ədəd demək mənə lazımdır. Plus 28 artıb fərqim. Düzdür? Sonra çıxılana 19 vahid azaldıblarsa, çıxılana azaldığında mən nə oluram? Artıram bunun tərsinəsi. Deməli mənim fərqim plus 19 artıb. Deməli 28 ədədim hər neçə idisə, bu mənə lazımdır. Plus 28 plus 19 neçə idi? 38 47. Deməli mənim ədədim, bax hər neçə idisə bu ədəd, bax bu ədəd hər neçə idisə bu ədəd plus 28 plus 19 bu ədəd 47 vahid nə oldu? Artdı. Yəni cavab olur 47 vahid artar. Y variantı. Ümid edirəm ki video dəstə xırda səhvlərə falanlar olmadı və ya danışığımda hər hansı bir qüsur olmadı. Hər hansı bir səhv olubsa üzrlü sayın və kommentlərdə yaza bilərsiniz və ya WhatsApp-da yazıb bildirə bilərsiniz, heç bir problemi yoxdur. Başqa nə? Heç nə. Uğurlar olsun, həvəsdən düşməyin. Kiminsə asan gəlibsə, lazım gəlsə daha çətinini hazırlayaq olsun. Kiminsə çətin gəlibsə, həvəsdən düşməsin. Arada çətinlər də sadə. Çox çətin deyil ümumiyyətlə. Prosesə tezə başlayanlar üçün çətin gələ bilər. Amma o da yaxşı şeydir. Niyə yalandan özünüzü inandırsınız ki, yaxşı hər şey? Deməli, biraz çatışmayan nəsə var. Əgər kimsə çox çətin gəlsə, deməli, çatışmayan nəsə var. Çatışmayan nəsə varsa, bu ümidsizlik demək deyil. Bu, o deməkdir ki, üzərində çox çalışmalıyam. Çünki heç kim başlayan kimi, 2 gün içində, 3 gün içində, 1 ay içində, əgər sıfırdan başlasa, 1 ay içində riyaziyyatı və ya başqa bir fənni öyrənmək o qədər rahat bir şey deyil. Ya görək, belə deyim, çox dahi bir şəxsiyyət olasan ki, mən inanmıram elə bir şey mümkün olsun 99% insanda, yəni ki, bir aya hər hansı bir fənni fərqi yoxdur, mən bütün fənlə danışam. Sıfırdan başlayıb, sıfırdan, bazısı olmadan, sıfırdan başlayıb tam mükəmməl öyrənsin ki, heç bir fənni tam mükəmməl öyrənmək mümkün olmur onsuz da. Öyrəndiyiz adamı öyrənir, görsən ki, yox, çox zəifsən. Kimsə sənə güclü kimi baxama, sən kimlərsə görsən ki, aydın, mən bunların yanında çox zəifəm. Amma nə olsun, çalışıram da, bacardığımı eləməyə çalışıram. Mən də, siz də, başqaları da. Ona görə həvəsdən düşməyin, üzərinizdə işləyin. Attım attım. Özünüzü özünüzlə müqayisə etməyə başlayın yavaş-yavaş. Birdən-birə, məsəl üçün, mən oturub özümü hər hansı güclü, çünki məndən dəfələrlə, nə bilim, bəlkə də 100 dəfələrlə güclü müəllimlər var. Mən oturub özümü onlarla müqayisə etməyə başlasam indi, görək mən işi buraxım, çıxım gedim. Deyim, ay yox, mən onlara... Mən özümü özümlə müqayisə edirəm, özümü özümlə mübarizə aparım. Mən bir ay əvvəlki rəsmə baxıram. 10 gün əvvəlki rəsmə baxıram. 3 ay əvvəlki rəsmə baxıram ki, ondan mən 3 ay əvvəlki rəsmədən daha çox artırmışammı? Ondan daha çox bilirəmmi? Nəmsə bir il əvvəlki bu formada özünüz özünüzlə müqayisə aparın, özünüz özünüzlə mübarizə aparın.
Ən yaxşı mübarizə insanın özünün apardığı mübarizədir. Onu da doğrudan aparın. Yəni doğrudan hər dəfə, hər gün. Çünki siz kimisə keçə bilərsiniz, amma özünüzü keçə bilmirsiniz heç vaxt. Hər gün özünüzdən daha artın. Hər gün özünüzü deyin ki, mən bu gün bildiyimdən daha çox bilməliyəm. Yəni özünüzlə mübarizə aparırsınız, daha çox artarsınız. Amma belə məsəl üçün məqsəd qoyum ki, mən Tofiqdən daha güclü biləcəm. Mən Tofiqi keçə bilərəm. Tofiqi keçəndən sonra nə edəcəm? Dayanacam. Dayanacam ki, şurada Tofiqi keçdim. Amma özümlə mübarizə aparsam dayanmayacağam. Çünki özüm hər gün artırdıqca özüm o bir gün gələndə artırılmış rahatlığımdan daha artığını istəyəcəm. Uf, nəysə. Çox danışdım, beyninizi yordum, amma mən ümid edirəm fikrimi sizə tam çatdıra bildim. Çünki məqsəd təkcə həlli yol öyrətmək deyil də. Mən həlli yol öyrədə bilərəm, siz həllinə qulaq asarsınız, başa düşərsiniz, gəlib oturarsınız bir kənarda. Məqsəd həm də nədir? O həvəsi sizdə yaratmaqdır ki, o məqsədi, o həvəsi sizdə yaratmaqdır ki, həvəs olmayan yerdə riyaziyyatı öyrənmək çox çətin məsələdir. Yəni şablonlarla Rasim dedi deyə, Əli dedi, Vəli dedi, Hafiz müəllim dedi, kim dedi deyə, ya Sadiq müəllim dedi və s. və s. müəllimlər, güclü müəllimlərimiz çoxdur, ona görə onların adını çəkdim. Onlar Tural müəllim dedi deyə, bunu yadda saxlamaq, kifsə o, bu belədir, təkcə bundan riyaziyyat öyrənmək olmaz. Rasim də deyə bilər, Hafiz də, Tural da, Sadiq də və s. və s. hamısı deyə bilər, Ceyhun müəllim də deyə bilər. Amma söhbət odur ki, siz nə istəyirsiniz? Siz doğrudan bunu öyrənmək istəyirsinizsə, öz üzərinizdə çalışın. Və salam, yenə də danışsam danışacağam. Diqqətinizə görə çox sağ olun. Sağ olun.